Ya Allah, bismillah. Qovruluram yanır içim. Qovruluram yanır içim, güclərinə çatmır gücüm. Ayaqları büdrüyəndə mən bunlara necə keçim? Mən bunlara necə keçim? Neçə ocaq söndürdülər, neçə canı sındırdılar. Körpələrin göz önündə qazi ata qəhrəmanı diri-diri yandırdılar. Qovruluram yanır içim, qovruluram yanır içim, mən bunlara necə keçim, mən bunlara necə keçim? Qaçan qaçıb yad ellərə, qaçan qaçıb yad ellərə, ay aylara, il illərə, calanıb uzanıb gedir, yanımda ac tifillərə, baxıb xəyal qururam ki, bəs mən bədbəxt ara köçüm, qovruluram yanır içim. Qovruluram yanır içim, mən bunlara necə keçim? Mən bunlara necə keçim? Lənətlənmiş əməlləri davam edir, vermir ara. Çirkap axır, pas tökülür, baş qaldırıb baxsan hara. Cəhənnəmə döndəriblər, zülm edirlər bu diyara. Gələcəyə ümid ölüb, sövq edirlər intihara. Qovruluram yanır içim, qovruluram yanır içim, mən bunlara necə keçim? Mən bunlara necə keçim? Haqqı deyən hər bir kəsin güllə ilə kəsir səsin, imkan vermir son nəfəsin, rahat verib sürsün köçün. Qovruluram yanır içim, qovruluram yanır içim, az qalıram qanın içim. Mən bunlara necə keçim? Mən bunlara necə keçim? Salamun aleyküm əziz Kim TV izləyiciləri, xoş gördük hər birinizi. Yenə də canlı efirdə Kim TV-də sizinlə birlikdə 27 sentyabr tarixində və əlbəttə ki, bu tarix bizim üçün çox önəmlidir və birlikdə bir azcıq keçmişə birlikdə səyahət eləyəcək ki, bax bu nəticə necə əldə olundu və gələcək addımlarımızı da ona görə hesablayacaq. Ramin bəy də bizimlə birlikdədir. Axşamınız xeyir olsun Ramin bəy. Salam əleyküm hörmətli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Gününüz uğurlu, ruzlu, bərəkətli olsun inşallah. Tarixi bir gündür bu gün. Azərbaycan ordusunun qələbə attığı gündür 30 ildən sonra. Xahiş edirəm efiri bəyənib paylaşın. Tənqid eləmək istəsəz, Azərbaycan türkçəsində kifayət qədər söz ehtiyatı var ki, fikirlərimizi sərbəst yazasınız. Buyur, Abid Bey. Təşəkkür, moderatorlar səs və görüntü barədə xəbər versinlər. Əziz izləyicilər, bax, bugün 27 sentyabr, həqiqətən də biz Azərbaycanlılar üçün, nəinki ölkə daxilində yaşayan, məncə bütün dünyada yaşayan Azərbaycanlılar üçün fərqi yoxdur. Cənubi Azərbaycanda və yaxud da Rusiyada və yaxud da Dərbənddə, Türkiyədə, Avropada, Amerikada yaşayan bütün Azərbaycanlıların bir fəxarət və qürur günüdür. Bəli, məhz keçən il bugün biz bir xalq olaraq həmrəyliyi nümayiş etdirdik və bu həmrəyliyin məntiqi nəticəsi olaraq ordumuz zəfər marşına başladı. Bəli, bunu yalnız və yalnız zəfər marşı adlandırmaq olar. Amma istəyərdim ilk öncə bax bu tarixi prosesin meydana gəlməsi zərurətləri barəsində danışardıq əzizləyicilər. Çünki bilirsiniz necədir, bugün baxıb görürük ki, nə üçünsə və nədənsə çalışırlar ki, bax bu prosesi və bu tarixi qələbəni fəqət bir nəfərin adı ilə bağlasınlar, amma bu əsla belə deyil, bu qələbə, bu zəfər, bax bu həmrəylik bütöv bir xalqa məxsusdur. Özü də nəinki Azərbaycan sərhədi daxilində, həmçinin Azərbaycan hüdudlarının kənarında yaşayan milyonlarla Azərbaycanların həmrəyliyi. Hər şey Tovuz hadisələrindən başladı. Məncə belə desə yanılmadır Ramin bəy. Bəli, Polad Aşımovun şəhadəti yetməsindən başlayıb hər şey. Allah Polad Aşımovla rəhmət eləsin. Hörmətli tamaşaçılar, bəyənlə paylaşın efirimizi, yaxşı olacaq. Bugün bu vətən müharibəsində, necə deyim, zəfər çalan qazilərimiz ki var indi, nə gündədirlər, ikisini mən efirə qoşacaq, Skype-la mümkün deyil, ancaq WhatsApp-la qoşacaq. Görəcəksiniz ki, bu
47 cesaretli oğullar ne gündürlər, öz dillərindən eşidəcəksiniz bunları. Buyur Abid Bey. Təşəkkür Amin Bey. Deməli 12 iyulda Tovuz hadisələri baş verdi və çox təəssüf ki nöqtə atışı ilə, mən bunu məxsusi olaraq vurğulamaq istəyirəm ki, nöqtə atışı ilə General Polad Həşimov, Polkovnik İlqar Mirzəyev və bir neçə zabit əskərimiz şəhid edildi. Və bunun da məntiqi nəticəsi olaraq bütün dünyada yaşayan azərbaycanlıların damarında qan coşdu. Hamı bir yumruq kimi vuruşdu, birləşdi üzr istəyirəm və qisas tələb elədi. Əlbəttə ki, bu qisas təkcə Polad Həşimovun qisasına limitlənmirdi. Hamı Xocalının qisasını, Şuşanın qisasını, birinci Qarabağ savaşında həyatlarını itirmiş, şəhid olmuş şəhid bacı və qardaşlarımızın qisasını tələb edirdi. Və xatırlayırsınızsa, əziz izləyicilər, 14 iyulda Milli Məclisin qarşısında 10 minlərlə insanların axışması və yığışması və hamısının bir ağızdan Qarabağa hücum, yəni torpaqların azad olunması istiqamətində hücum əmrinin verilməsi tələb edilirdi. Əlbəttə, ondan sonra bəzi proseslər oldu. İnsanlar getdilər, könüllü surətdə yazıldılar hərbi səfərbərlik idarəsinə. Elə biz özümüz də gedib yazılmışdıq. Və bütün bunlar hamısı yavaş-yavaş bax bu 27 sentyabr gününü yaxınlaşdırırdı. Burada söhbət təqvim günündən getmir, yəni həmin hadisəni yaxınlaşdırdı. Amma burada bir nüans da var idi ki, çünki artıq bu pandemiya dövründə iqtisadi çətinliklər, sosial çətinliklər və əlbəttə ki, hakimiyyət özü də dərk edirdi ki, əgər hər hansı bir qəti və yaxud da qətiyyətli addımlar atılmasa, çox çətin olacaq. Yəni, növbəti seçkilərdə və yaxud da hər hansı bir situasiyada xalq hakimiyyətə həyat şansı tanımaya bilər. Yəni, artıq yetər deyə bilər və bununla da deməli, hakimiyyət əsl sahibi və xalqına qayıda bilər. Beləliklə, 27 sentyabr. Amma çox maraqlı hadisələr baş verdi. Ən maraqlısı isə dəfələrlə, illərlə bizim üzümüzə deyilən ki, ay məndən lazım əmi gəlmir, bax bu cürlə bir lətifələr, anekdotlar düzəldilmişdi və sanki bütöv bir xalqın şuur altına yerləşdirməyə cəhd edirdilər ki, bizdən bir iş çıxmaz, aprel döyüşləri nümunəsi var idi. Aprel döyüşlərində göstərilən qəhrəmanlıq nümunələrini çox təəssüf ki, sonradan 2017-ci ildə bax bu tərtər hadisələrində, yəni o cür bir abhava yaratmaqla ki, üzr istəyirəm ifadəmə görə, əlbəttə ki, biz bu fikirdə deyilik. Azərbaycan əsgəri göyə gedib ermənilər tərəfə keçib, hansısa bir qeyri-əxlaqi hərəkətlərin olunması və yaxud da xəyanətin olması çox pis aura yaratmışdı əziz izləyicilər. Ələl xüsusda ortada heç bir fakt, heç bir dəlil olmadan media və mətbuat tərəfindən də o qədər də çox işıqlandırılmayan və bəzi dövlət qurumlarının birgə bəyanatı insanları ruh düşkünlüyünə salmışdı və insanlarda belə bir təsəvvür formalaşmışdı ki, biz bu ordu ilə heç nə eləyə bilmərik. Niyə görə? Çünki burada xəyanətkarlar var, xainlər var. Hələ birinci Qarabağ savaşından bu günümüzə qədər gəlib çıxan qazilərimizin günləri və güzaranları da göz önündə idi. Hələ də əlillik qrupasına görə əziyyət çəkən, yollarda qalan qazilər və yaxud da çətin həyat şəraitində həyatını başa davam etdirməli olan qazilər, öz övladları qarşısında baş aşağı olan millətinin qəhrəmanı, lakin ailəsində, ailə qarşısında, evinin içində baş aşağı olan qəhrəmanlarımız göz önümüzdə idi və bu şuuraltı olaraq insanların zehnini zəhərləyirdi. Əlbəttə ki, bu fonda bədbinliyə düşmək mümkün idi. Mən deyərdim ki, bunu yalnız və yalnız düşmənlər istəyir, fərqi yoxdur, istəyir xarici düşmənlər, istəyir daxili düşmənlər və əlbəttə ki, biz bu barədə danışacağıq, xarici düşmən deyəndə yəni nə və daxili düşmən deyəndə nə nəzərdə tuturuq. Amma 27 sentyabr tarixindən başlayaraq baş verən proseslər və o gedişat çox qısa bir zamanda istər xarici, istər daxili düşmənlərin fəaliyyətlərinin fiyaskoya uğradığının bariz nümunəsi idi. Mən deyərdim ki, illərlə də sındırmağa çalışdıqları xalq sanki bir yatmış şir kimi yuxudan oyandı və nərə çəkdi. Nərə çəkərək də düşmən üzərinə hücum çəkdi
və beləliklə də xalqın sönməkdə olan ümid işığı, qəlblərdə sönməkdə olan ümid işıqları birdən-birə bir partlayışla əvəz olundu. Düşmən tam olaraq fiyaskoya uğradı. Və ondan sonra elə ilk həftə sonunda, sentyabrın 27-si xatırlayırsınızsa Ramin bəy, oktyabr ayının 3-ü ilk həftə sonu idi, yəni şənbə günü idi. Biz özümüz də deməli ön cəbhəyə yardım aparırdıq və yollarda yüzlərlə bayraqlı maşınlar görürdük ki, hamısı cəbhə xəttinə sanki tələsirdilər. Sanki qanat çalıb getmək istəyirdilər ki, əskərimizin yanında olsunlar. Bütün bunları izləmək yalnız və yalnız insana fəxir və qürur hissi verirdi. Əlbəttə ki, burada müəyyən detallar var idi. Sadəcə bir iki misal çəkmək istəyərdim izləyicilər üçün. Təsəvvüzü götürün ki, əziz izləyicilər. Biz burada Bakıda, Şuvalan kəndində, Ramin bəy Buzoğlu kəndində indi nəsə alırıq, hazırlayırıq, qablaşdırırıq aparmağa. Birdən-birə mənə telefon zəngi gəlir. Amerikadakı bir soydaşımız. Abid bəy də danışan bəli. Bəs Bakıxanov qəsəbəsində, yəni hamımızın Rising kimi tanıdığımız Bakıxanov qəsəbəsində bir toptan satış mərkəzi var. Ora yaxınlaşa bilərsiniz. Nömrəni atıram, bir dənə yaxınlaşın ora. Mən də mat-məhdəl gedirəm ki, 15 karobka sub, 5 karobka prənik, o şiriyyətlər ki olur, alınıb yığılıb, pulunu da ödəyib, oradan zəng vururam ki, bəs belə bir şeylər hazırlamış, alıb qoymuşsun, deyib, bəli, mümkünsə, bax, bunları da bizim adımızdan əskərlərimizə çatdırın. Nə Amerikadan, nə Rusiyadan, nə Almaniyadan, nə İngiltərədən, elə ölkə daxilində də. Sağ olsun, bax, birlik və həmrəylik budur. Valla bir görsəydiniz ki, bax, Ramin bəy dəfələrlə, demək olar ki, hamısında elə bir yerdə olmuşuq, lap səngərə qədər gedib çıxmışıq. Əskərlər biləndə ki, biz Bakıdan gəlmişik, yəni arxa cəbhədən gəlmişik və əskərlərimizi düşünərək gəlmişik. Əsl sevincdən belə fəxr edirdilər, az qalırdılar qanad açsınlar. Niyə görə? Bu, əslində bu, bunun qaydası budur da, əziz izləyicilər. Bir ordu ki, hiss eləsə və nəinki hissiyatı üzərindən hiss eləsə, gözləri ilə də görsə ki, arxa cəbhədə buna dəstək var, bax, ordunun qarşısını kim ala bilər? Xalqla ordunun arası qırılmaz kəndir kimi olsa, o xalqın qarşısında kim dura bilər? O ordunun qarşısında kim dura bilər? Əlbəttə ki, bunu həm xarici, həm daxili düşmənlər də dərk eləyirdi. Bax, ona görə aprel döyüşlərindən sonra baş vermiş bəzi hadisələr və ümumiyyətlə Ramin bəy də o mövzuya toxundu. İstər 1-ci Qarabağ müharibəsindən sonra, istərsə də 2-ci Qarabağ müharibəsi 44 günlük döyüşlərdən sonra bax, bu qazilərin bu curna baxımsız duruma salınması məqsədyönlü şəkildədir. Heç fərqi yoxdur. Ya tərtər işi, ya bugün qazilərin bax, bu curna ehtiyaclı durumda bıraxılması, tərk edilməsi. Necə ola bilər ki, düşmənin önündə ölümün gözünə diş baxan əskərlər bugün adi yaşayış normalarını təmin etmək üçün ehtiyac içində çabalayırlar. Niyə görə həmin qəhrəmanlar bugün möhtac buraxılmalıdırlar və insanlara ağız açmaq, açacaq səviyyədə tərk edilməlidirlər? Bunların günahı nə idi? Nə idi bunların günahı? Gedib erməniyə güllə atmaq mı? Gedib orada qəhrəmanlıq göstərmək mi? Və əzizləyicilər, siz buna o qədər də sadə məsələ bilməyin. Bu çox kompleks deyirlər buna, kompleks bir psixoloji bir zəmin hazırlayır. Nədir, bu da izah eləyəcəm. Həmin qazi bugün oturub fikirləşir ki, mən getdim vətənə görə, xalqa görə, canımdan keçdim, qanımdan keçdim. Amma bugün xalqım mənə baxmır, mənə dövlətim baxmır və yavaş-yavaş zəhinlərdə bu formalaşmağa başlayır süni şəkildə. Ki, bu vətənə görə, bu xalqa görə dəyməz. Bax, bunu eləmək istəyirlər. Bax, bu halı yetişdirmək istəyirlər zəhinlərdə. Heç bir fərqi yoxdur. Tərtərdə baş verən o dəhşətlər və vəhşətlər. Bax, bunun iki ucu var da. Bu məsələnin iki başı var. Birinci başı budur ki, tərtərdə işgəncə görmüş əskər və zabitlər düşünürdülər və indi də düşünürlər ki,
Niyə görə xalq bizim arxamızda durmadı? O xalq ki, onlara görə biz gedib vuruşurduk. Tərtərə sonra gələrik, qardaş. Tərtərə gələrik. Hələ qoy bu şəhidlərlə qalay. Hörmətli tamaşaçılar, efiri bəyənin, paylaşın, xahiş edirəm sizdən. Bugün ərbəyindir. Kərbəla faciəsindən də 40 gün keçir. Başda İmam Hüseyn əleyhissalam olmaqla bütün Kərbəla şəhidlərini və bütün Qarabağ və İslam şəhidlərini yad edərək Əcabid inşallah bir fatihə verər. Biz müsəlmanıq axı. Biz də fatihə surəsini zikr edəyərik. Mən buradan bütün Azərbaycanlıları, dünyaya səpilmiş bütün Azərbaycanlıları salamlayıram. Və bütün Türk dünyasını salamlayıram ki, inşallah ki, kim ki Türk dünyasından, Turanla, bugünə qədər Turan dövlətinin qurulmağı ilə bağlı problem yaradmağa çalışır. Bunlar əbəs boş şeylərdir. İnşallah böyük Türk dünyası yenə qurulacaq, nə var, birləşəcək və Turan dövləti bərqərar olacaq. Və dünyaya ədalət bu Turanın əli ilə inşallah yayılacaq. Allahın izni ilə. Abid bəy, zəhmət olmasa bir fatihə verərdin. Yüngül şəhidlərin ruhunu yad edərdik. Başda Kərbəla şəhidləri, Həzrət İmam Hüseyn olmaqla bütün İslam və vətən şəhidlərini yad edəyik. Əlbəttə. Allahumma salli ala Muhammed və ali Muhammed. Allahumma ighfir lil mu'minin və al mu'minat və al muslimin və al muslimat və al ahyə minhum və al amvat ilə ruhil merhumin al mahfunin al ma'lumin bi haqqi suratil mubarakati. Fatihatu ma'as salavat. Hamuzluyun, hörmətli tamaşaçılar, bilənlər Fatihə surəsini düşünlər, bilməyənlər salavat çövürsünlər, onu da bacarmayanlar öz dillərində bildikləri kimi Allahdan şəhidləri dua edəsünlər. Bismillahirrahmanirrahim. Allah cəmi şəhidlərimizə, cəmi şəhidlərə rəhmət eləsin inşallah. Biz nə qədər də desək, nə qədər onların xatirəsini yad etsək, nə qədər əziz tutsək də, mən inanmıram ki, onların haqqını ödəmiş olacaq. Ödəyə bilmərik, hörmətli tamaşaçılar. Mən oxuyuram sizin yazdıqları bu şey. Abid bəy bilir, dostlarım da mənə tanıyır. Mən müşahidə eləməyi sevən adamam. Hamısı oxuyuram, yazın fikirlər bu şey. Efir açıqdır, efirə də zəng vura bilərsiniz. Buradan Türk dünyasına, Türk xalqına, ümumiyyətlə Türkiyə Cumhuriyyətinə biz təşəkkür edirik. Minnətdarıq ki, 44 günlük müharibədə hər an, hər zaman, hər dəqiqə Azərbaycan xalqının yanında oldu. Necə də ki, bugün yanındadır və həmişə də yanımızda olmağı istəyirik. Çünki biz hamımız türkik. Hərdən deyirlər ki, türk deyəndə adam biraz şey edir. Mənim heç daha artıq vecibə də gəlmir ki, Allah türkün tarixini əgər şanlı yazıbsa, ona şanlı tarix qismət edibsə, bunu qısqanmaq, bunu ilə mübarizə aparmaq, müharibə eləmək, ixtilaf yaratmaq, Allahın özü ilə ixtilaf yaratmaqdır ki, Allah belə istəyib. İstəsəydi bunu Yahudiyə verərdi, Rusa verərdi, Fransıza verərdi. Bunu Türkiyə verib şükür məsləhətinə. Əgər Allahdan qorxan hər bir kəs bunu anlaya bilsə ki, bunu Allah istəyib belə olub, Allah istəmədən heç olmur. Ona görə heç kim heç kimlə düşmənçilik eləməz. Biz heç kimlə düşmənçilik eləməmişik, heç vaxt eləməyəcək. Bizi ilə eləyirlər, hətta müsəlman dövlətləri də eləyirlər. Qəstəri, qərəzlərini də bilmirəm. Ancaq Allah hər şeyi görür. İnşallah ki, mütləq biz gələn il bu vaxtda çox çəkməz Xankəndində də olarıq, Xocalıda da olarıq. Necə deyirsiniz, Qarabağ Azərbaycandır, bəli, Xocalı da Azərbaycandır, Xankəndi də Azərbaycandır, Təbriz də Azərbaycandır, Borçalı da Azərbaycandır, Dərbənd də Azərbaycandır, Urmiya da Azərbaycandır. Biz çox böyük. Allah köməyimiz olsun. Paylaşın efiri. Buyur, Abid bəy. Təşəkkür və elə o mövzuda idim ki, bax, 3000 civarında şəhid Allah ərbinə rəhmət eləsin. Biz nə qədər də onların xətrini yad eləsək də, əzi tutmağa çalışsək də, onların haqqını ödəyə bilmərik, əzizləyicilər. Amma bir şey unutmayaq ki, bax, həmin döyüşlərdə iştirak eləyən, canlarından, qanlarından keçən şəhid qardaşlarımız və yaxud da qazi qardaşlarımıza bizim verə biləcəyimiz ən böyük hədiyyə və yaxud da onların xatirəsini əbədiləşdirməyə verə biləcəyimiz ən böyük tövhə bugün Azərbaycanda ədalətin bərpa və bərqərar olunmasıdır. Haqq öz yerini tutsun
və ədalət bərqərar olsun. Yəni, hər kəsin haqqı özünə verilməlidir, hər şey öz yerində olmalıdır. Yalnız bu halda həm öz şəhidlərimizin xatirəsini əbədiləşdirə bilərik, həm də onların bizim ümidimizə qoyub getdikləri yadigarlarının, övladlarının gələcək taleyələrini garanti altına, zəmanət altına ala bilərik. Heç kimə sirr deyil. Elə birinci Qarabağ savaşlarında şəhid olmuş insanların ailələrinin sonra hansı çətinliklə dolanması, hansı şəraitdə yaşamaqları bugün də hamımıza bəllidir. Amma eyni şey ikinci Qarabağ savaşında da olacaqsa, bu 44 günlük savaşda da həyatlarını və sağlamlıqlarını itirmiş qardaşlarımızın başına gələcəksə, onların övladlarının aqibəti olacaqsa, onda vay bizim halımıza. Vay bizim halımıza. Bu 3000 nəfər şəhidimiz ona görə canlarından və qanlarından keçmədilər ki, bugün zəfərin gətirə biləcəyi bu krediti və yaxud da ona necə deyərlər, zəfərin götürə biləcəyi bu zəfərin götürə biləcəyi hər hansı bir hörməti və yaxud da hər hansı bir müsbət nöqtəni yalnız və yalnız bir nəfərin adına yazılsın. Xeyr. Bu bizim öhdəmizə düşür. Biz Azərbaycan xalqının öhdəsinə düşür. Bugün həmin qazilər əgər çətin sosial şəraitdə yaşayırlarsa, biz görürük, çıxırlar deputatlar, yaşat fondunu yaratdılar. Ümumiyyətlə, bu özü başqa bir geniş mövzudur. Pandemiya gəldi, koronavirus gəldi, çıxdı ölkəyə, koronavirusla mübarizə fondu yaratdılar. 44 günlük savaş başladı, Azərbaycan Respublikası Silahlı Qüvvələrinə yardım fondu təsis elədilər və 44 günlük müharibə başa çatdı. Onu da ardıca şəhid ailələrinə və qazilərə yardım üçün yaşat fondu yaradıldı. Sanki bilərəkdən bunu eləyirlər ki, insanların zehnindən dövlət anlayışı silinsin. Yəni, insanlar fikirləşsinlər ki, dövlət zat yoxdur. Bizim üçün bir qazi olaraq və ya da şəhid ailəsi olaraq nə eləməlidirsə, bax, bu cəmaat eləməlidir. Yəni, hakimiyyət çox uğurla özünü aradan çıxardır. Yəni, xalqı qoyur meydanda tənha. Nefti satmağa gələndə, qazın gəlirləri, neftin gəlirləri, qızılın gəlirlərinə gələndə hakimiyyətin xalq zad yadına düşmür. Əksinə, balaca büdcə boşalanda, balaca biraz pul lazım olanda benzinin qiyməti qalxsın, qazın qiyməti qalxsın, suyun qiyməti və s. və laxır. Amma xalqa günahlamaq lazım olanda dərhal bir dənə qondarma qurum yaradırlar, adını qoyurlar filan fond və salam. Və sabah da birinə bir irad bildirəndə deputatı ki, niyə görə filan hadisə barəsində bir qanun qəbul eləmişsiniz, filan məsələni müzakirə eləmişsiniz? Deputatlarımızın da əksəriyyəti elə səviyyədədilər ki, suala cavab vermək əvəzinə başlayırlar insanın üstünə gəlmək ki, bizim yaşat fondumuz var, belə vətənpərvərsən, gedir o pul köçür. Sənin boğazında qalsın o aldığın büdcədən pul. Səni bəyəm ora məsləhətçi qoyublar. Sən qanun qəbul eləməlisən, elə bir qanunlar qəbul eləməlisən ki, Azərbaycan xalqının yaşayış normalarını tənzimləsin, rifahını tənzimləsin. Amma sən bu qanunları yazmaq əvəzinə ortada durub üzr istirəmi ifadəmə görə mollalıq eləyirsən. Başa düşmürlər, deputatların çoxsa hələ başa düşmür, dərk eləmir ki, onların vəzifəsi nədir, səlahiyyətləri bilirlər. Bəli, toxunulmazlıq, ayrıca maşın olmalıdır, ayrıca ev olmalıdır və s. və laxır, biznes klasda uçmaq, diplomat, pasportu və s. Bunları bilirlər. Bu vəzifənin, bax, bu deputatlığın onlara hansı üstünlüklər verəcək, bunu ən birinci olaraq öyrənirlər. Çox gözəl də bunlardan istifadə edirlər. Amma onların vəzifə borcu var ki, bugün sizi, şəhid ailələrini və qaziləri ki, fikirləşərək hansı bir qanun layihəsi hazırlamalıdırlar. Bu, bura gəlib çıxanda məsələ artıq kərəmə ağlamaq tutur. Başlayırlar insanları təqsirləndirməyə ki, niyə gəyib yaşat fonduna kömək eləmişsin, boş uçmədim. Bəs dövlətin fondları hanı? Hanı büdcənin ehtiyat fondu? Hanı neft ehtiyat fondu? Hanı prezidentin ehtiyat fondu? Nə oldu, bu fondları artıq yiyib qutardınız, qurutmuşuz fondları. İndi xalqda hələ utanmırlar, bu son dəfə benzin qalxdı ya, 15 qəpik. Utanmırlar, səhv eləmirəmsə, bu Eldar Quliyev idi də, 28-ci dairədən Məşdağa
Nardaran oradan təyin olunmuş deputat utanmır, deyir ki, Qarabağın bərpası üçün dövlətə pul lazımdır. 15 qəpiklə heç kim kasıb olmayacaq. Başa düşmədim. Bu Şuşanın alınması üçün, Qarabağın alınması üçün bu Eldar Quliyevin övladları getdi döyüşdü. Yoxsa sadə kasıb xalqın övladları getdi vuruşdu. Ümumiyyətlə, əziz izləyicilər, yazın, hər hansısa bir nazirin, icra başçısının və yaxud da deputatın övladını, bax, təkrar edirəm, övladının orada gedib döyüşdüyünün şahidi olmuşsunuz, yazmayın, filan, misal üçün, səhv eləmsə, Tahir Kərimlinin bacısı oğlu gedib döyüşüb orada, yəni onu bildik, özlərinin övladları hər hansı biri gedib vuruşubmu? Və yaxud da ümumiyyətlə 44 gün müharibə ərzində, Bir dəfə heç olmasa cəbhə bölgəsində olub əskərlərin şəraiti ilə maraqlanıblarmı? Biz orada bilirsiniz nələr görmüşük. Elə halların gedib şahidi olmuşuq ki, gedib çatmışıq. İlk həftələrdə hava quraqlıq keçirdi. Xatırlayırsınız Ramin bəy, həm hava xoş idi, həm quraqlıq idi. Amma 3-cü, 4-cü həftədən sonra biz orada gedib görəndə ki, əskərlər yaş torpağın üstünə öz kitellərini, öz buşlatlarını sərib yatırlar. Bilirsiniz nə günə düşdük? Dərhal döşəklər sifariş verdik. Sağ olsunlar bu tikinti tikiş fabrikasında bizdən sifarişi qəbul elədilər və 24 saatin ərzində təmin elədilər həmin döşəkləri. O polietilən klonka dilləri onlardan aldı ki, yerə sərməyə və s. və laxı. Görəsən, həmin deputatlardan, belə birincisi Eldar Quliyev olsun və yaxud da digər deputatlar olsun, hansı birisə Getdilər cəbhə bölgəsində, istəyir su qovuşanda, istəyir talışda, istəyir Ağdamda, Ağdərədə və yaxud da Horadizdə orada əskərlərin halını gördülərmi? Müşahidə elədilərmi? Əşk lazımdır, öyrəçilərin gedməyə də bu vətən onların da öyrə ki, vətən bizimdir. Paylaşın, hörmətli tamaşaçılar, efirimizi. Allahın izni ilə görək nə olacaq. Deməli, Abid bəy danışdı xatirələrindən vətən müharibəsi gedən 44 gündə. Biz arxa cəbhədə əlimizdən gələni Bakı Birliyi təşkilatıdır. Adımız özümüz bilirsiniz. Balaca bir təşkilat idi, 5-6 aydır yaranmışdı. Biz 44 gündə əlimizdən gələni elədik. Buradan mən təşəkkür edirəm. Dünyanın hər bir yerindən Azərbaycanlılar dəstək verdi. Bakı Birliyi təşkilatı olaraq orduya, hər gün, 44 günün 44-ündə də biz ordu üçün işlədik arxa cəbhədə. Həftə sonları olduq orada 6-cı gün, bazar günləri. Vaxt oldu, Abid bəy 4 gün qaldı, başqa əməkdaşlarımız 4 gün, 5 gün qaldı. Özə biz əskərin özünə verdik, ya səngərə verdik. Nə aldı, yemək, içmək, giyim. 100 min manata qədər Bakı Birlik Təşkilatı yardım elədi. Biraz az idi, 100 min manatdan 90 neçə min manat idi. Sadəcə əskərlərə, orduya, şehitlərə də biz yardım eləmişik. Tək cibimizdən yox, sizin köməyimizdən, sizin dəstəyimizdən. Bizim kimi də yüzlərlə, minlərlə adam. Bu indi qələbə bizim hamımızın qələbəsidir. Bütün Azərbaycan xalqının Abid bəy gözəl addı qoyub həmrəyliyin nümunəsi və nəticəsi də bugün gördünüz nə oldu 44 gündən sonra. Yenə də həmrəy olmaq lazımdır, bir olmaq lazımdır. Bu vətən, mən bir dəfə baxırdım, Ertuğrul kinosu var, baxmışsınız yəqin ki, ya Osman idi. Orada Şeyx Ədabalı addı bir kişi var. Yoxamışam onun haqqında da kifayət qədər. O palçığı yoğurur da, dulusçu olur deyəsən. Yanındakı uşağa deyir, ya qızına deyir, yadımdan çıxıb deyir, torpağa su tökərsən palçıq olar, qan tökərsən vətən olar. İndi bunu qan töküb 3 min, bugün necən 30-40 min, 50 min şəhid vermişik. Tarix boyu 10 minlərlə şəhid verib vətən eləmişik bunu özümüzə, bu vətəni qan töküb vətən eləmişik özümüzə. Bunu heç kimə verməyəcəyik. Nə yapı hakimiyyətinə, nə onun qulbəçilərinə, ki, hakimiyyəti dağdan böyük əksəriyyət məmurlar var olaraq. Buna bizim ölən də bizi, bu vətəni qoruyan da bizi. Bunun əgər cəfası bizimdirsə, səfası da mütləq bizim olacaq. Başqa cür olamaz. Necə olar cəfası bizim, səfası sizin olsun. Sən 1 milyonluq maşın sür, qazi acından ölsün. Sən 10 minlik ayıqqabı giyinəyə var. Azərbaycan vətənindəki 10 manatlıq ayıqqabı alıb uşağını məktəbə göndərə bilməsin. Bu hansı ədalət? Bu heç insanlıq yox, buna heyvanlar da belə eləməzdir. Var o qədər vəhşidlər ki, bu məmurların böyük əksəriyyəti. Bu xalqı talan ediblər. Bu tərtərə gələcəyik biz inşallah. Mən qazilərimizi qoşacağım efirə WhatsApp-la. O öz dərdlərini düşünlər. Bu şanlı ordunun qazisini bugünə qoymaq olar. Bugün ikisini qoşacaq. Bu ikisi sadəcə nümunədir. Minlərlə belə qazilər var ki,
pis vəziyyətdə yaşayırlar. Özünüz bilirsiniz, xalq olaraq pis vəziyyətdəyik. Allah bu xalqı bugünə qoyanlara min təsbih lənət edilsin. Siz də deyin lənət, hər ağızda bir dua var. Allah bir də görərsən, bir üzün səsini eşidər, məhvin abud olarlar. Sən davam elə, Abid bəy, mən qoşum qalsınlar. Təşəkkür, Ramin bəy. Yeni qoşulanlar salam deyirəm. Efiri bəyənin və paylaşın, əziz izləyicilər. Bax, bu benzinin 15 qəpik qalxması, ki deputat ki deyil, bu Qarabağı bərpa eləmək üçün dövlətə pul lazımdır, 15 qəpiklə heç kim kasıblaşmaz və s. və laxır. Adama sual verərlər ki, bax, bu xalq öz qanı ilə, canı ilə bu torpaqları azad elədi. Bəs onları mükafatlandırmaq, yəni xalqı mükafatlandırmaq əvəzinə, onları niyə cəzalandırırsan? Axı, o bahalaşma xalqa cəzadır, xalqın çətin durumunu daha da çətinləşdirirsən. Siz kimsiniz ki, torpağı azad eləyən müzəffər xalqı, bax bu bahalıqla bizə pul lazımdır bərpa eləmək bəhanəsi ilə cəzalandırasınız. Bunun başqa adı yoxdur, əzizləyicilər. Əgər başqa adını bilirsinizsə, yazın. Yazın, biz də bilək. Bəlkə elə bir şey var ki, nəzərimizdən qaçır. Buyurun, Rami bəy. Hörmətli tamaşaçılar, paylaşın. Efirimizdə yazır bizim Rabil Qazi. Həmin o oğlandır. Salam məşim, Rabil bəy. Buyurun, efirdəsiniz. 5 dəqiqə sizə müddət, dərdinizi anlatın. Salam, axşamınız xeyir. Axşamın xeyir. Bağışı nərdə, mənim imam suat versin, bir günlə imamızın 40-dır. Yəni, mən buradan, yəni, mənim yaşayış bəlində verdiyiz. Sizə, mən, o sizə, mən çox müyazı tələdim ki, yəni, şeyfə çıxarırdım. Yəni, mənim yaşayışım, nə pensiya almıram. Nə heç yerim gəlirim yox, nə yardım fondu verirlər. Nə adı qazili, adı nə ki, onu mənim medalı, mənim pulundan deyirlər. Mən bu dəqiqə ağız yerimdə çirk inir doldu ki, mən deyirib 120 atar, mən inir məsəkdirəmə Qara-Qarədə ağız yerinin su xəstəxanasında. Asta-asta danış, həyəcan, dostum, asta-asta danış, həyəcanlanma, biz sənə işidir, dəqiq başa düşə bilək, buyur. Yəni deyirəm ki, mən bu dəqiqə qazili adı nəcə, mən 50 mən imkina verdilər. Sahil babayım, mən 50 mən imkina verdim, pensiya alınmıram, bu bir. Heç yerdən gəlirim, yox işi. Yardım fonduna qoşulmayıb bu üç. Mən haradan özüm ailə eləyəm, bir anadır, bir övladımdır, üzr istəyəm, bağışlayayım, tüm izləyicilərin sizdə bir ailəndir. Mən nəcür doğanım. Bu qədər neftin pulu gedir, bu qədər qazın pulu gedir, hansı ölkəyə gedir? Sən müraciət eləmirsən Müdafiə Nazirliyinə, sosial müdafiə yardımına. Eləmirsən, eləməmsən? Baxmırlar. Nə deyirlər? Sən niyə malcaba pul? Əkşi, niyə sən malcaba pul ayırmırlar? Niyə sən qospitalı yerləşdirmirlər? Nə ad qoyurlar? Səbəbi nədir? Valla, mən 2-3 minlə qalan mənə bir dəqiq xanım zəyə vermişdi. Sizə dərman mələb gəlib çatır, çatmır, dedim, xeyir çatmır. Dedi, biz sizinlə əlaqə saxlayırdık. Bir yəndən də 50-limə, yəni sizə atıram 50-limə də yəni baxarsınız da. 50-limə də yazılır ki, imtina, sizin rəhim obri, abir rəhim obri. Sizin malcələr ehtiyac olduqca yer sizə 50-li təyinatı imtina edildi. Bəyəcə, mən malcələr nəyinə eləyim, qurbanım sizə. Və mənim izlədilər, səsimə səs versin, mən nəcür malcələr etdirim. Yezməm özü şəhər, atam özü şəhər. Heç yerdən bir anadır, bir ulu mənəm, bir ailə, bir uşaqdır. Heç yerin gəlim yoxdur, mən nəcür doğramam, mən nəcür yiyim, mən nəcür yaşayım. Mən oldu, 44 gün müharibədə can qoyan kəsbin bağları, torpağı alan kəsbin bağları, gedib bir yandan sahibi çıxan bağlarının bağları, hansısa məmurun bağları, hansısa nazirin bağları. Yaxşı, bir desin nədir, yaxşı. İş bilmişəm, hansısa məmur denən, hansısa nazir denən başqa villa dişdirdi. Ya izan etikirci, ya sürəqa dişdirci bina. Dikirlər bunu, öz dövlətin buradır. Dövlət ayrı vəsaiti bunun üçün, özləri dikib özləri qaqtasından qoylar zilinə yeyirlər. Bizim oruna xeyrimiz var, biz canımızı qoymuşum, mən Allahımız haqqı, mən yarı canım. Mənim bir dənə ciyərlə yaşa, hal ciyərlə. Mənim sol ciyərim yoxdur. Allah köməyin olsun, qardaşım. Qurbanım sizə, mənim səsim, babam, nə səsdir, mən nəcür yaşayım, qurbanım sizə. Allahımız haqqı, atanın haqqı, bu üçün sahibi haqqı. Mən 120 manat nərsə, mən dünəndən günə, mən cəmi, mənə 23 manat yardım olunub. Biri 1 manat, biri 2 manat, 5 manat. Mənim orada 123 manatda nə qədər 97 manat satmış ki, mən ciyərimi o sirçi çəkdirim. Və hala baxırda bu hakimiyyəcə yaxşı. Bu hakimiyyə oturub orada bunu verir və icra başlayır. İcra başlayıb tüm rayonları xaraba qoyur. İstəyib yəni məmurlar xaraba qoyur. Deyir ki, dövlətə hakimiyyədə hazır, hər bir şey həll olundu.
O qədər məndən sıvay, o qədər milyonlara qazilər var ki, aparı 5-nə 10-nə yardım edir, hazır, çıxartılar etirə, hazır, qazilər yardım olunur. Ancaq qalanlarının xəbəri yoxdur. Allah köməyin olsun, qardaşım. Allah yardımcın olsun. Didiğin xalq da eşitdi, hörmətli tamaşaçılar. Ya ben görüntü zəvvə, görüntü zəvvə, görüntü zəvvə, göstər. Bizim Rabil qardaşım, yani, o qədər adamlar bizə müraciət edir ki, yəni saysız hesabsızdır. Bizim buna imkanımız da yoxdur. Sizə yardım eləyək bir-bir. Buna dövlət sahib çıxmalıdır. Allah şahiddir. Əgər imkan olsa, düşünmədən bunu eləyərik. Ancaq buna imkan yoxdur. O dövlət öz qazisinə çıxmır da. Zakir Qaralovdur sizin şey, biz ordunun rəhbəri. Bir dənə bir sözü qurbanım sizə. Mən nə hakimiyyətdən də heç nə istəmirəm. Mənə qorxu izləyicilər eşitsin. Allahımız haqqı bu cür sadəqə, mən Azərbaycan tərk edirəm, qoy mən öz özümə gələm. Azərbaycan tərk edirəm, hansı almanıda yaşayırdım. Bizə yaraşmıyor Azərbaycanda yaşamaq. Babi, hatta bir daha qulaq az. Bab, bələnci olur da, sən, o da istəyir ki, sən ölkəni tərk edəyəsən bu hakimiyyət. Niyə haqqı bu istəmirsən və istəyirsən də təksən, ala bilmirsən və ölkəni tərk eləməyi də görürsən çıxış yolunu. Hanı bu qazilər? Bu qədər uşaqlarla əsgərliyi dolmuşsan. Yığın bunları bir yerə, WhatsApp var əlimizdə. Bir qrup yaradın. Bir nəfərin səsi heç kim eşitməz. Ancaq 100 nəfərin səsini məcbur olub eşidərlər. Bu mübarizə aparmaq lazımdır. Ya ölkəmizi qoyub getmək olmaz. Bunlar da bunu istəyirlər. 4 milyon gedib də sonra nə olacaq? Onda da niyə getdik Qarabağı biz azad elədik? Bunlar üçün elədik. Niyə sən şikəst oldu? Olmaz ki belə. Bu bütün xalqıma qurban olam. Ağlanca, bazılanca qurbanım, namuslu qeyətlərə, qardaşlərə, atarı ağlandı. Hamısı canım qurbansı, içi-siz qarışıq. Mənim çəkdiyim əziyyət, o ağla, bazılanca qarışdığında hava qoşu olsun. Belə məmura, belə hakimiyyətin haramı olsun. Mən hesab edəmirəm. Mənə yardımcı çıxın, mən qoymaq ki, yerməcə. Mənə cəmatın basım, yermək istəyirəm, rahat 5 addım yeriyim. Mən yerdən qalxıb yeriyə bilmirəm, mən yorğunçu xəstəsiyim. Mən nətər yeriyim, boşu edirəm, mən nədir yaşayayım? Gedirəm, bax, Sosial Müdafiə Nazirliyi qabağına təzir göstərirlər, basıb cırpırlar, mindirlə postmortular, barı çoxlar, dövbəşli müqabirlər, qeydə qabağa gir. Tək gedirsən də, tək gedərsən belə eləyərlər. Ona görə təşkilatlanmaq lazımdır, qardaşım. Təşkilatlanmaq. Ala kimin sən o miting, ay sənə quzu keçin, miting zad olmayıb, hansı miting günü? Hər deyilən adamın, bir adamı analiz eləməyəndən ki, kimdir, ağzından çıxan söz kimdir, bu adam öz mövqeyi nedir? Sən hər çatan sözü ilə çıxıb durub bayra çıxsan, əlbəttə belə olacaq qardaşım. Hansı mitingdən danışdın? Miting olub, axırıncı miting olub 19 yanvar 2019-cu ildə. Ondan sonra miting olmub ki ölkədə. Hamısı oyunlardır. Ala, ola, əli şeylərə qulaq, təşkilatlanın, bax, Elmar Allahverdiyev var. Bizim kəşfiyyatçı kapitanımız. Birləşin onun ətrafında, təşkilatlanın. Qoy yardım eləsin, eləyər də sizə yardım. Yoxsa bələnci hər ağızdan çıxan ki, gedə-güdənin sözü ilə sən nəsə eləyəcəksən, hələ bu bələ olar. Allah köməyin olsun, xalq sənə eşitdi, var ol. Hörmətli tamaşaçılar, belə bax, yoxsa insanları düz yönətmirlər. İndi də bir Nizamettin qazımız var. Allahın izniyle bir daha da çoxdandır bu adam bizimlə əlaqə saxlayır. Qoy onu da qoşaya cavab edə bilər, biraz səbirli ol. O da qoy sözünü düşün. Belə olmur ki. Alo. Salam əleyküm, Nizamettin. Salam qardaş, necəsin, nətəsin? Sağ ol qardaşım. Bizim qazidir bu da Nizamettin. Mən bunu tanıyıram, burada Məhəmmədi kəndində olur. Buyur atam, nə əziyyət, nə şey problemin varsa buyur deyək, xalq dəşütsün, sənin nazirin dəşütsün ki, siz nə gündə yaşayırsınız? Mən İbadov Nizamettin, Hidayət oğlu, Biləsivaranın Səmədabad kəndindənəm. Mən özüm bir ildə gəlmişəm, bir ildə gəlmişəm, mənim qapımını döyməyiblər. Döyüb, mən iki şahımı qoyub get döyüşmüşəm. Borcumdur, etik, get döyüşməliyəm. Bizim borcumuzu. İkinci də, bizim qardaşlarımız var, düzdürmü? Döyüşüb gəliblər, qazidirlər, hamısı qazidir, düzdürmü? Bunlara baxmalıdır da. Bu bizim Muradov Elçin komandirimiz var. Böyle komandirimiz olub, Elçin Muradov. Yani o Elçin Muradov komandirimiz bizi bizden çiğin-çiğinə vuruşdu, bizi yarı yolda koymadı kardeş. Bu xalq da eşitsin, hamısı eşitsin. Dövlət məmurları da eşitsin ki, biz qazilər gün, nə gündəyik biz? Qardaş,
Ya bir evimiz et yerde işlemirəm, eləmirəm. Mən iki uşağımı necə dolandırım? Siz deyin mən necə dolandırım mən iki uşağımı? Sənin problem harandadır. Sənin haran ağrı yer. Bəli. Mən vanlıya düşmüşəm. Milliyyətin vanlısa başdan travma almışam. Başdan travma almışam. Mən hara gedirəm, hələ mənə iş yoxdur, qalmışam belə. Mazədir deyilə pul ver, ondan sonra. Yəni pul ver, baxım da sənə. Sən pensiya alırsan? Heç nə almıram. Əlilli qrup üzü istəməcəm. Əlilli qrupu verilib mi sizə? Yox, heç nə verilməyib, qardaş. Heç nə baxmırlar. Ya, onu deyim sən, qardaş. Ya, bir qardaşımız var Gəncədə. Nicatdadır. Bir ayağı, Allah'ın olsun, bir ayağı düzəlib, bir ayağı aksiya gəlir. Biz ona da baxmırlar. Onun da bütün sənətlər əlindədir, gəlin ona da baxmırlar. Xaqanidir, mənim canım deyəm, qardaşı bizlə bərabər dövüşün. O 7-ci bölü komandiri Muradov Elçin olub, 7-ci bölü isə bütün hara lazımdır girmişik. Bayrağımızı sancmışıq. Ayın biri günü beləsi var mankamatı 25 nəfər könüllü getmişik. Getmişik, döyüşmüşük. Qardaş, gəlmişik. İndi bizə bax da. Biz ölməliyik. Mən iki uşağımı qoyub könüllü getmişəm döyüşməyə. Mənim borcumdur, demirəm. Qalq beşsin, mənim borcumdur, bu torpağı mənim borcumdur, eləməliyəm. Anda, göçmətdir bizə baxmalı da xə. Mənim evdə uşağım acından ölür. Mən necə eləməliyəm? Heç yeri mənim gərilim yoxdur, mənim qardaşım. Nətər eləyək. Bir gündə şəhidlərimizin anın günü idi, getdim şəhidlərimizi ziyarət eləməyə. Adam şəhidlərimizə baxım, ürəyim ağrıyır. Mən o hələ də mənim gözümdən getmir, o şəhidlər çıxardanda bizim gözümüzdən getmir. Orada necə şəhidləri biz çıxartmışıq, zülümlə çıxartmışıq. Aya, hasant yox, zülüm çəkmişik. Elə olub ki, neytralda olub, bizim başımıza ata-ata gelib o şəhidi çıxartmışıq. Yəni, zülümlə. Bizə qoyulan hörmət budur mu? Hörmət qoymurlar bizə. Şey, nə polisindən tutmuş, nə nazirindən, nə bu bələdiyyə sədindən, nə icrasına tutmuş, heç kim baxmır bizə. Necə deyək? Kimə dərdimdir, kimə deyək, qardaş? Kimə deyək? Siz deyin, mən deyişirim. Təşəkkürlər, şey, Nizamettin. Allah köməyin olsun. İndi biz bu arada danışacağıq. Allah köməyin olsun. Bütün xalq da eşitdi. Adiyyatı qurumlar da izləyirlər hər şeyi, görürlər. Başqa deyəcəyin yoxdursa, sağ ol aşaq, biz davam edəyək efirimizi. Allah köməyiniz olsun, bütün izləyicilərimizə hamısını salamlayıram. Əleykum salam. Hamısını təşəkkür edirəm. Allah şəhidlərimizə, Allah rəhmət eləsin. Şəhid analarını əllərindən öpürəm. Valla, yəni onların anaların yanında baş edirəm ki, elə oğullar böyüdü. Yəni şəhid oğullar da, yəni o, nətər deyim, deməlidir, adam dinlə gəlir. Adam ürəyə ağlayır. Hər dəfə mən baxanda mən ağlayıram. Nə keçirdəm Allah görür. Mən o gözümü qabağından, ölənə kimi mənim gözümü qabağından getmədi o şəhid. Necə şəhid necə olur? Bu hakimiyyət, məmur balaları qaçıb susan deşiyində gizlənir. Məmur balaları gedib susan deşiyində. Oğrəş, gəl gir mənlə döyüşərdən anına. Qaçıb qanı susan deşiyində gizlənməklər bilirlər. Məmur balaları. Elə buradan da eşitsinlər. Mən Allahımdan başqa heç nə qorxmuram. Bilirəm ki, mənim uşaqlarımı Allahın dostu bir dəfə qapını, bir ildir gəlmişəm, mənim qapını döndürlər, mənim qardaşım. İndi dərdimi mən kimə demirəm. Azərbaycan vətəndaşından imtina eləyim, gedim mən. Valla, yəni mənim özümə də stop da qoyublar, qardaş. O qoy xalq da bilsin, mənə stop da qoyublar. Azərbaycana çıxmağıma. Niyə? Bilmirəm də, stop qoyublar, Azərbaycana çıxmayın. Kreditiniz var bankazada? Xeyr, heç nəyim yoxdur. Oldu, oldu qardaşım. Allah razı olsun, Allah sənə kömək olsun, inşallah. Allah köməyin olsun, Allah razı olsun, Allah sizləri qoysun, qardaşım. Pis günün əmri az olar, sağ ol. Deməli, hörmətli tamaşaçılar, eşidirsiniz. Yəqin ki, buradan bunu Ali Baş Komandana da çatdırarlar ki, onun əskərləri zəfər çalan, ona qələbə, başkomandanı, onu qələbə başkomandanı, zəfər başkomandanı, ali başkomandanı eləyən qaziləri bugün nə gündədir? Və bu belədir, tərtərdə ki, o 2016-cı ildən, 2000 sonra, 17-ci ildə
tərtər faciəsi qətliamı başladı. Polkovniklər, kapitanlar, leytinatlar, maxeylər öldürüldü. Bu öldürür bunları. Siz Allahımıza şükür edin, ay dostum, ay razı. Şey Nizamettin, ay şey Rabil. Sizi öldürmüblər, ay qardaşlar. Bu polkovnik leytinatını öldürür. Ona 22 il xidmət eləmiş, sədaqətlə xidmət eləmiş Salih Qafarov kimi igidləri öldürür. Bu Elmar Allahverdiyev kimi, Elnur Fərzəliyev kimi, Namik Mustafayev kimi kişiləri sındırmağa çalışır. Bu budur bu hakimiyyət. Bu Zakir Həsənovun qurduğu iş budur. Niyə baxmır Zakir Həsənov bunlara? Niyə baxmır yeni qərərgah rəisi bunlara? Hanı bu ordunun rəhbərləri? Biz buradan Ali Başkomandanı səslənirik. Hörmətli Ali Başkomandan İlham Əliyev, prezident. Bu tərtər hadisələri işıqlandırılmasa, qanuni həllini tapmasa, ədalət bərqərar olunmasa, ordu bax bu gündədir, məhv olur ordu. Biz sənə müraciət edirik özdə buradan xalq olaraq. Kimdir ki, mənə qoşulursa yazsın orada ki, tələb eləyirik. Ki, bax olsun, bugünlər çıxdın, danışdın, gözlərin də yaşardı Türkiyə şeyinə, jurnalistinə müsahibə verəndə. Əhsən var ol, biz də alqışlayırıq sənə bu şeyi, dəstək olan vəziyyət bir vətənimi sevirsən. Dildə yox, əməldə göstər. Bunlar məhv eləyiblər ordunu. Biz elə ordudan sonra çox şeylərdən danışacaq Allahın izni ilə. Sosial Müdafiə Nazirliyi insanlara pensiyalarını kesir. Fövqəladə Hallar Nazirliyi məmurları har oldu, hücum eləyir, rüşvət tələb eləyir. Obyektlərdən, obyektlərin çoxu bağlanır. Bütün kənd təsərrüfatı Nazirliyi 100 milyard pulu yiyib, vəzifələri böyüyür, daydı. Kim deyə bunlar? Biz dövləti necə uğramaq olar? Niyə belə eləyirsiniz? Səbəb nədir? Hara gedirik bunu ilə? Buyur, Abid Bey, davam edin, mən sağa şeydir. Bu, əziz izləyicilər, mən bir şey maraqlı gəldi ki, bax, qazı deyir ki, müraciət də eləyirəm, baxmırlar. Birincisi bundan başlayır ki, bu qazı əl-əl xüsusda əgər yaralıdırsa, ağciyərlərindən su yığılırsa və yaxud da ayağında bir qüsur varsa, itirib ayağını dizdən aşağı, ya topuqdan aşağı ayağını itirib. Bu niyə görə harası gedib müraciətə? Başa düşmədim. Bir dənə qırmızı ışıqda keç. 5 dəqiqədən sonra telefonuma mesaj gəlir ki, filan qədər cərimə, xətti tapdaladın, qırmızı ışıqda keçdin və s. və laxır. Bu niyə görə sən cərimə üçün məni tapa bilirsən, vətəndaşı tapa bilirsən, məhkəməyə verə bilirsən, axtarışa verə bilirsən, stop qoya bilirsən ölkəni dərgəliyə bilmək üçün. Başımızdan düşmüş qeyrət papağını götürüb başımıza qoyan bu qazı qardaşlarımızı itirib axtarıb tapa bilmirsən, hə? And olsun Allaha, bax, əgər biz bir xalq olaraq tədbir görməsək, bu vəziyyəti dəyişməsək, özümüzü və vəziyyəti dəyişməsək, mən qorxuram ki, bax, bu şəhidlərin qanı bizə haram olar. And olsun Allaha, qiyamətin günü onların qabağında baş aşağı deyanıq. Həm qazilərin, həm də şəhidlərin. Abi, buyurun. Hörmətli tamaşaçılar, efirimizi bəyənin, paylaşın. Mən buradan qazilərə müraciət edirəm. Hörmətli qazilər, Azərfiyyudom televiziyasına baxın. Orada Elmar Allahverdiyevin, Elnur Fərzəliyevin nömrələri qoyulur. Onlar kəşfiyyatçı kapitanlardırlar, zabitlərdirlər. Onlarla əlaqə saxlayın, onlarla bir yerdə olun. Onlar bugün haqları üçün vuruşurlar. Siz də onların yanında olun, bir millət olaraq qalib olaq. Biz birləşməsək, bir olmasaq, başqa çarəmiz yoxdur bizim. Bu bizi qırıcaq da, görürsən də budur da. Ölür qazı acından. Bugün çıxıb fəxarətlə danışırlar. Bunları Abid bəy demiş ki, papağını başına qaytaran oğullar acından ölür. Balalarının yanında başı aşağıdır. Ayıb olsun, xar olsun bunları. Bu Müdafiə Nazirliyi bütün başdan ayağa bu 5-ci kolon əlindəymiş ki, bütün məhv olub ki bu ordu. Görələ bu, bunlar bunu bugünə qoymasaydılar, biz dünyanı fəth edərdik. Efirə zəngimiz var. Alo, buyurun, efirdəsiniz. Buyurun, efirdəsiniz. Alo. Salam əleyküm, axşamınız xeyir. Əleyküm, xeyir. Qardaşlar, ben Masalıdan Vərək Övqürbələri Fərri oğlu sizin arat edeyim. Mənim ümumi müraciətim, əvvəl danışanlara və sonra danışanlara xəbərdar etmək istəyirəm ki, bir neçə ay bundan qabaq ölkə prezidenti çox televizorda ilan elədi ki, kimin məmurlardan şikayət olsa mənə siqnal verin. Artıq mən bu məmurların ölkəsindən gələ bilmirəm, sizin köməkinizdən bəlkə bir iş görək. Biraz qısa ya atam, bu qısa, sən problemi deyinə, xaric edirəm səndən, bu efirdir, başqaları da sən gedib problemlərini deyə bilsinlər. Çox
bir şey eləməlim. Səhv bir şey. Buyur, buyur. Bəli. Buyur. Çıxıb görür ki bir çoban iki yarı kəsib, dərisini soyub asıb yatdan, tikanın üstündən. Yaxınlaşıb çobana ki, deyir bu itin günahı nədir ki sən bu itə cəzə vermisən bu cürə? Deyir bu canavarla əlaqədə girib, yavaş-yavaş sürüdən oğurluq edirdilər. Ona görə mən onun cəzasını kəsmişəm. Şah həmin dayı əmr eləyib vəzir vəkil ki, qayıdarın saraya. Saraya qayıdan kimi baş vəziri çağırır ki, yanına ki, məmləkəti məmurlar dağıdır. Təcili yoxlamaq lazımdır. Bu ölkə başdan başa dağılıq gedir. Bunun hansından deyəsən hansı düzələcək, hansından deyəsən o bu düzələ. 184 min pensiyasının pensiyası keçəndə ölkə rəhbərində xəbəri var. Bütün adiyyəti qurumlarında xəbəri var. O, başqa dövlətin işçi adamlarından kəsilməyib ki, bu Azərbaycan vətəndaşları. Onun içərisində üzr istəyirəm. Övlətləri olmayan, kimsəsiz ailələr, yorulan döşək xəstəsində olanlara qədər bu adamlar yaşayıblar və bunların pensiyasını kəsirlər. Pensiyası da gəlib onların evlərdə yoxlamayıblar ki, bu pensiyası kəsirlər, evində ağır yataqda yatır və yaxsa küçədə qoyur. Adını da qoydular, bildiyində məlumat verir ki, biz bu ildə pensiyanı kəsməklə 8 milyon gəlir qazanmışıq. Prezident soruşmadı ki, sən bəyəm halanı əkib becərmişsin ki, sən pul qazandın. Demək, prezident onun tərəfini saxladı, gündə ona edədər 16 milyon. Demək, budur ki, bunu ölkə rəhbərliyi, əgər sahil babayı gətirib oraya qoyubsa və bu silahatı aparmaq lazımdırsa, onun birinci adamdan soruşmaq lazım ki, bu ölkəyə nə üçün zilim lazımdır. Bunun məmurları ancaq birinci adamın ağzına baxır. Azərbaycanı siz bilirsiniz ki, Azərbaycan bir ağızdan bir mərkəzdən idarə olunur. Qalanları hamısı yalandan maaş alırlar. Kimin yanına gedirsən deyir mənlik deyir. Kimin yanına gedirsən deyir. Mən özüm də pensiyaçıyam. Qara deyərim xəstəyə. İki qrip İranda maaş almışam. Sonra üç dənə uşaq qəyyumuna götürmüşəm. Bizim bir kəpik dövlətdən alacağı yox. Gedirəm o uşaqlara qəyyumuna. Nasası var, nanası var. Buna yardım, kömək lazımdır. Deyir bizim elə bir yardım nədir? Fondumuz, imkanımız yoxdur. Ay dostum, ay kardeşim. Teşekkürler. Sağ ol varım. Birleşin de. Birleşin. Kimse sizi gelip birleştirmeyecek. Sen gerek özün birleşesen. 5'iyle, 3'iyle, o 5, 15'iyle, o 15, 55'iyle. Hele böyle birleşmiyorlar. Ancak biz kulak asatan. Teşekkürler var o. Biz hörmetli tamaşaçılar, hörmetli qazı, orada yazır, hicran attı qazı. Sen gelip koşacağım seni. Biz elə deyirik, təşkilatlanaq, təşkilatlanaq, birləşək. Kimsə sənə kiməsə götürüb yapışdırmamalı deyək. Sən görək özün birləşəsən, özün təşkilatlanasan. Yanva, ətrafıva, qohumva, əqrəbuva, dostuva, kənddə, bazarda, toyda, yasda danışasan, bir olasan, insanları inandırasan ki, bu ölkə sənindir, talan edirlər ölkəni. Necə bu, hamız deyirik təşkilatlanaq, bunun yeri işləmək lazımdır. Bu 500 dənə adam baxır bizə. Sağ olun, var olun bu baxanlar. Hələ azıq biz. Bilirsiniz nə qədər azı? 3 ildir efirlər danışır. Gərək minlərlə, 10 minlərlə baxış sayı olsun. İnsanlar eşitsinlər, bilsinlər. Hələ baxmırlar. Hələ bilmirlər ki, nə baş verir ölkədə. Ya da bilirlərsə, niyə çəkilib? Nədən qorxursunuz dayı? Qarın aç, ayaq yalın, baş da bəlalı. Əxlaq namus da əldən gedir. Daha itirəcəyimiz bir şey yoxdur ki bizim. Biz nə deyirik? İri bəyəm, çıxaq, uçur, dağ, dağı, dağ, mənim. Haqqımızı tələb eləyək. Azərbaycan Konstitusiyasının bizə verdiyi imkanlar daxilində. Onu bizə imkan verir, tam bizə imkan verir ki, biz haqqımızı tələb eləyək, mübarizəmizi aparaq və bunlardan istədiyimizi alaq. Bu hakimiyyət sənindir. Bugün prezident İlham Əliyevdir, sabah bir başqası olacaq, sonra daha bir başqası olacaq. Bunlar gələr, gedər, hakimiyyətlər gedər, xalqın mənbəyi nə deyir? Hakimiyyətin mənbəyi xalqdır, Azərbaycan xalqdır. Sən haqqı tələb eləmirsənsə, bunlar sənə bugünə qoyacaqlar da qərdəşim. Az qoyacaqlar, bunlar doymurlar. Bu məmurlar ki var, əsas 3-5 nəfər yığılıb, dağıdır bu ölkəni. Bunlara pul da lazımdır. Bunların bir qəsdi var ki, sən ac qalasan. Sən öləsən, sən bu ölkəni tərk edəsən. Bunlara pul lazımdır ki, 50 il pul yığmazlar ki. Zəng vurmuşdu kimsə efirə, gözləmə dadı boy elədi. Bir də zəng vurun. Bunlara pul lazımdır. Neynir pula? 1 milyard olar, 5 milyard olar, 10 milyard olar, 100 milyard olar. Pulun hətta hüdudu yoxdur. Ara xəyicisi, ömrü də çatmayacaq ona. Bu hakimiyyət, bu qazilərə baxanlar 1 milyard pul ayırmırlar ki, buna açıq ömrəni, 1 milyard bu qazilər üçün pul ayrılmır ki, bunlara baxılsın, normal şərait yaradılsın. Və bunlar budur. Efirə zəng var. Alo, buyurun, efirdə söz. Alo, salam, mələküm, acı. Əleyküm, salam. Əleyküm, salam.
Hacı, mən də birinci qaralı müharibəsi əlliyəm, tanıyırsınız mən, Hacı Ziran. Hə, buyur adam. Çoxdan da sizə zəng eləmirdim, baxıram verilişlərinizi, Azərfedim kanalını, sizin BBTK Bakı Kəndə Birliyi kanalını da baxıram. Mən əvvəla sizin bütün o bu birliyin üzvləri, bu iştirakçıların hamısını salamlayıram. Allah günləri İmam Hüseyin Aleyhisselam Kərbəla şəhidlərinin qırxıdır. İmam Hüseyin Aleyhisselam başda olmaqla Azərbaycan cəmiyyəti Azərbaycan şəhidlərinə Allahdan rəhmət diləyirəm. Onların valideynlərinə səbir arzulayıram. Hacı, mənim də sözüm odur ki, qardaş və ya qazi qardaşımız danışdı. Bu, əvvəla bu qələbə başda bu qazi qardaşımız olmaqla bütün qaziləri şeydən birləşib, hamımız gəlib bir təşkilatda birləşməliyik. Mən çoxdan da sizə demişdim ki, bu Bakı Kəndə Birliyinə üzv məni yazasınız. Dediniz ki, özümüz zəng edib deyəcək, ondan sonra səs çıxmadı. Mən özüm də biraz ikinci qrup əlləmdə başdan kəllə beyin travması almışam. Belə çox da şey eləmirəm. Yəni bütün qazilərə çağırıram ki, yəni gəlib birləşmək var, təşkilatlanayıb bir hansı təşkilatı fərqi olmaz, fərqi nasıl olmaq istəyir, Azərfürədömlə istəyir, Bakı Kəndə Birliyində hamımız təşkilatlanıb birləşək, birləşib haqqımızı tələb edək. Mən özüm də deməli ikinci qrup əlləm qaraq müharibəsi əlliyəm, Hacı demək istəyirəm ki, İyul ayından mənim də pensiyacı hamısı kəsilib. 3 aydır önce bir köpə də pensiya almıram. Kəsiblər pensiyanı, eşitdiniz acı. Bəli, bəli, buyurun. Bir köpə də pensiyada 3 aydır, 2 dəfə də getmişəm əlinlərin bərpa mərkəzinin qabağına, deyirlər ki, çağıracı, səhələ baxılır sənin işi. Deyirəm, nəyə baxırsınız ki? Bu kompüterdə baxmayın, nəsə də 3 aydır baxırsınız. Və fikirləşmiş ki, bu pensiyanın ümidinə qalıb bu adam, bu əlildir, bu ev pulu verir, bu kommunal xərcləri nə tərəfdir, nə yiyir, nə içir. Çağıracı deyir, otur çağıracı, 3 aydır. 2 dəfə gelmişəm ora, bir qırğın salmışam, çıxmışam, gördü, olmaz ki beləncinə. Bu cəmaatə niyə belə laqeyd münasibətdəsiz? Get çağıracı, hələ baxılır sənin işimə. İyul ayının 9-undan mənim pensiyam kəsilib, nə pensiya, nə heç bir şey verirlər, nə prezident təqaüdü, ikisini də kəsiblər. Bir qəpik də pul almıram. Yəni, dediyim o ki, lazımdır çıxıb hamımız bir yerdə haqqımızı tələb etmək. Beləncə olmaz ki, bu cür getmək istəyir. Birinci Qarabağ müharibəsəlləri istəyir, ikinci Qarabağ müharibəsəlləri birləşib bir təşkilatda, bir qurumda birləşib haqqımızı tələb edəm. Tək tərəfdən səs çıxmır. Gedim mən orada 2 dəfə demişəm. Düz 3-4 nəfər orada qazi qardaşlar da mən dediyimə həmrəy olurlar, amma kimdir, çi fayda, o faydası yoxdur. Bir də hacı dediyim o ki, bu günləri şey verirdi, Xəzər kanalından, bəlkə baxmışsınız. Xəzər kanalından bu günləri o anım günü əlaqədar, orada deməli Cıdır düzündə, Şuşa şəhərində, Cıdır düzündə o çadırlar qurulmuşdu orada. Bəlkə baxmışsınız oraya, orada şəhid anılarda iştirak edirdilər, şəhidlərin şəkillərini vurmuşdular. Hacı, eşitirsiniz, hacı. Eşidirəm, buyur axa. Deməli, bu şəhidlərin şəkilini mən baxdım, dəhşətə gəldim. Şəhid Mübariz İbrahimovun, şəhid Polad Həşimovun şəkillərinin ikisinin ortasında o tərtər canisi, o nədir o? Baba İslamiyyətinin şəkili. Mən dəhşətə gəldim, bu necə şeydir bu? Bu cəmatın qanına süsən adam indi öldürüblər, nə inədilərsə onu dəfn edirlər, iki dənə milli qəhrəmanın ortası şəkili. Və Xəzər qanından günləri verirdilər, Azərbaycan Tabardı vermişik. Orada o şeydə cızdır cızdan palatkalar vurulmuşdu, bütün şəhidlərin şəkilləri vurulmuşdu ora. Bu Baba İslamın da şəkili iki dənə milli qəhrəmanın ortasında. Bu nətər, mənim başım çıxmır, bunu kim təşkil edir, kim onu təşkilatçı? Bu boyda tərtər cəmatı, bu boyda şeydilər ki, bu adam cəmatın başını oynatsın, uşaqların başını oynatsın. Bunu aparıb şəkilini ora vurmayın, nə deməkdir bu, kim hazırdır buna? Xahiş edirəm, buna öz mövqeyizi bildirəsiz, hazır, sağ olun. Təşəkkürlər. Mən baxmamışam Xəzər kanalında. Kimin əmi Bariz İbrahimovla Polad Həşimovun arasında Babək Səmidli. Bu belədir də, bu kişiləri gözdən salmaq deməkdir. Bu həqiqi milli qəhrəmanları vətən xainindən eyni tutmaq, onların arasına qoymaq. Bunu kim eləyibsə Allah ona lənət eləsin. Çünki bu Babək Səmidlinin üstündə 1 milyon şey var, şübhə var. Adamı da ehtimal var ki, aradan götürüblər. Bu budur. Bunlar bunu eləmək istəyirlər. Sesini çıxart, susma. Axtarın, tapın, birləşək, Bakı Birliyi. Biz Bakı Birliyi təşkilatıyıq. Bakı Kəndlər Birliyi ayrı bir təşkilatdır. Biz Bakı Birliyi təşkilatıyıq, hörmətli tamaşaçılar. Birləşək, atın WhatsApp nömrəmizə və orada 0101-ə şəxsiyyət vəsiqəmizi. Bugünün pandemiyadır. Gəlib gelməyə heç əziyyət də çəkməyin. Biz sizi üzv eləyək, görək ki, sayımız çoxalır günü gündən. Bir yerdə mübarizəmizi davam eləyək də. Eləyək və qalib olaq. Siz istəmirsiniz axı. Biz ancaq deyirik. Bilirsə, deməklə olmur, hörmətli tamaşaçılar. Yenə deyirəm, bir yerə birləşək təşkilatlanaq. Bax, sən özbə sual ver. 519 nəfər adam izləyir bizi. Bu 519 adam hər bir biz özümüzə sual verin. Siz birləşmək üçün, təşkilatlanmaq üçün
dünən, bugün nə eləmişsiniz? Sabah nə eləməyə fikrindəsiniz? Sözlə olmuraq bu, sözlə dedik bildik. Nə eləməliyik? Başlamalıyıq biz hardan öz məhəlləmizdən, ən azından 3 dənə adam inanır bizə. Şeyi də bilirsən, mərkəzi də bilirsən, Bakı Birliyi təşkilatı var, başqa yerlər var. 3 dənə, 5 dənə adamı yığırsan ətrafına. Sən vurub mənə deyirsən ki, 5 nəfər var. Falan rayonda, falan dağın başında. Mən gəlib sözü tapacağım Abid bəylə. And olsun Allaha gəlib tapacağım. Ölüm olsa belə gəlib tapacağım. Siz bunu eləmirsiniz axı. Eləyənlər var, o eləyənlərə sağ olsun. Başqalarınız eləmirsiniz axı. Bir adam ki, bir dostunu inandıra bilmir öz əqidəsinə, öz həyat yoldaşına, öz evladını inandıra bilmirsə ya, onu nə eləyə bilər heç nə? Abid bəylə səni saxlamışam qulaq as. Alo, buyurun efirdəsiniz. Buyurun. Alo. Bəli, bəli, buyurun ana. Mənim şirin qadam alın, mənim oğlum. Əskər aparmadılar bir iki yıl bundan qabaq. Qodunu çıxartdılar, ruhu xəstədir də. Bu belə əyridir, ona nə deyirsiniz? Seriöz deyirsiniz, nə deyirsiniz, yollandı. 24 yaşı var qadam, bunu geçərə götürmür. İşe. Bunu mən tezliyə çıxartmırlar, nə işə qoymurlar. Mən nə qayrmalıyam, özüm də kasıyım, çıx bir öydürlər. İmkanım yoxdur, sizdən tərk istəyirəm. Elə gülcək günüz ağlayıram ki, ay Allah, bana kömək ol. Mən kimi yanmayacağım, mənim qazanan uşağım istəsin məni saxlasın. Ha? Nə bilim ayan, Allah köməyin olsun sənin, mən heç başa... Yox, bu çox əcaibdir, insana iş vermir. Tərk et eləmirlər. Budur da, budur. Başqa sözümüz varsa ana buyurun biz münasibətimizi bil. Bu bələdiyyə bir söz deyirsiz. Vallahi mən ucə utanıram. Allahın da olsun hörmətli tamaşaçılar. Özü o da utanıram ki, bilirsən bura nə qədər zənglər gəlir, mesajlar gəlir problemləri ilə bağlı. Çörəyimiz yox. Allah bilirəm ki, eləyə bilməyəcəm olar üçün. Sadəcə söz deyə biləcəyim ki, ümid verə bilərəm, səbir verə bilərəm. Belə nə təskinlik verə bilərəm daha doğrusu. Bu ilə də iş alınmır. Utanıram ki, cavab verə bilmirəm. Allah bir adamı insanların qabağında utandırmasın. Bənim Allah şahiddir, mənim David bəyin də qardaşlar. Bizim imkanımız yoxdur ki, yardım edəyik. Olsa Allah şahiddir, eləyərik. Bilmirəm, bu məmurlar ki, bu işə mükəlləfdirlər, bunlar niyə utanmırlar? Öz atovuzun pulunu vermir sizə bu insanlara. Hə, 100 milyardlarla pul gələn ölkəyini, o gün neçə 4 milyardıncı bar yer getdi. Bəli. Nöt. Sokar çıxarmışdı. Buna elə 60 dollardan vursan 240 milyard dollar pul eləyir. Sən niyə millet nasından ödür? O gündən sokar özüdür ki, 4 milyardıncı bar yerimiz getdi. 55, 40, 149 dollar arası satılıb. Heç mən çox götürmürəm bunu hörmətli tamaşaçılar. 60 dollardan götürürəm. 240 milyard dollar eləyir. Boş bir dənə sokarın çıxartdığı nöt. Qaz var, zat var, bipinin çıxartdıqları var. Trilyonla pul gəlib ölkəyə. Niyə millət açdır? Bilsən, biz özümüz günahkarıyıq, biz bir araya gələ bilmirik. Yazıq adamıyıq biz, bu yazıqlığı atıydı. Allahın da yazıqdan xoşu gəlməzə, nifrət edir. Allahın qoy yazıqı gəlsin bizə. Bizim bir-birimizə yazıqımızın gəlməyinin xeyri yoxdur. Buyur, Abid bəy, biraz davam edin. Təşəkkür. Bu son zəng vuran xanım, həqiqətən də oğlu deyil, belində əyrilik var. İş verminlər. Amma əlillik də vermirlər. Hə. İndi burada sual yaranır da, bu qəregün neynəsin? Gel qəbri buğaz deyir də, hakim gel. Gel qəbri buğaz basın. Valla, əzizləyicilər, bax görsənəm budur ki, bax and olsun Allaha, vaxt olub ki, məni tanıyanlar bilirlər. Mən bir təsərrüfatım olub, qoyundan saxlıydı, ördəkdən, qazdan, toyuqdan və s. və laxır. And olsun Allaha, bir gün mənim qoyunum və yaxud da toyuğum, ördəyim ac qalsın. Hələ şey olar. Əminəm ki, siz özünüz də saxlısınız, heç vaxt razı olmazsınız ki, sizin heyvanınız o şey ki, yəni o heyvan ki, sizin əlvizə baxır, yəni süzdən asılı, siz imkan verməzsiniz ki, o ac qalsın. Başa düşmədim, yəni bunlar ölkəni bir ferma səviyyəsində də idarə eləmirlər. O məmur razı olar, öz iti ac qalsın, bir gün ac yatsın, hə? Bar o Rövnəqdir, Sahil Babayevdir, bilmirəm, Zakir Həsənovdir. Ya prezidentdir, razı olanlar evlərindəki, həyətlərindəki it bir gün ac yatsın. Və sənin xalqın necə sən ac saxlaya bilirsən onları? Sən necə razı ola bilirsən ki, nəinki adı xalqın, adı xalqı siravi vətəndaşı gec.
Sən o qazın başından düşmüş namus və qeyrət papağını öz qanı və canı hesabına götürüb sənin başına qoymuş. Bizim alnımızda bir ləkə var idi. O ləkəni öz qanları ilə silmiş. Bax, həmin o qazilərin ac yatmasını sən necə rəva görürsən? Yəni, bir evinizdə, həyətinizdə saxladığınız bir it qədər bunların dəyəri yoxdur gözünüzdə. Mən üzr istəyirəm, əzizləyicilər, mən bu misalları məcburam sizin üçün çəkeyim. Valla bizim xəbərimiz də var, hansı məmurun həyətində itinin yuvası neçə min dollara başa gəlib, 30 min dollara iti üçün yuva tikdirib, yuva sifariş eləyib. Hansı ki, gedib baxsız, bura zəngəliyən qazilərin gedin evinə baxın, görün, heç ümumiyyətlə 20 min manatlı qiyməti var o evin. İtlərinə həftədə 500 dollarlıq qida alıb verirlər cürbəcür. Vitaminlər, dərmanlar, bilmirəm, oyuncaqlar və s. Bal qaymaq indirdirlər ki, itlərə. Görüm, özüm gözümlə görürəm, lan da olsun Allaha. Qaymaq, siz dükanda satılan qaymaq yox, hörmətli tamaşaçılar. Pul verir inəkçilərə, sütün üstünə qaymaq yığılır, onu yığırlar, itlərə verirlər. Atların da bir rəmi o məmurların. Bahana ölüb də Azərbaycanda yoxdur da. Nə ziyalı var, nə jurnalist var. Var ha, çoxdur. Az da sıfırın altında da çox azdır, azdır. Bir dənə yarım dağdır. Nə bilim, deputat, heç nə yoxdur. Hamısı satılıb. Nəyə bir qəlin çörəyə? Yerdə qalan xalq da böyük əksəriyyəti, böyük əksəriyyəti bu gün qorxur. Nədən qorxur? İtirəcək nə qalır? İt də gedib, ip də gedib. Bu atalar misalı var. Daha nə üçün qorxursan? Bir canın var. Onu da mütləq Allah haradasa yaxalayıb səni alacaq mələkün möftün vasitəsilə. Sonra nə olacaq? Ölüm mələyidim, mən istədim, hörmətli tamaşaçılar. Daha nə qalıb ki? Nə itirəcəksən? Ar gedir, namus gedir, hər şey gedir. Din xadimlərinə yaxınlaşırsan, mollalara, bəzilərinə, böyük əksəriyyətinə, illə biz təqiyyə eləyirik. Mənim başım çıxmır, namus, namusa təcavüz olanda, vətən torpağı işğal olunanda, dini dəyərlər aradan gedəndə təqiyyə var, yoxdur. Onda Həzrət İmam Hüseyin əleyhissalam düz eləmədi ki, təqiyyə eləyəydi də orada. Niyə eləmədi? Çəkilib gedərdi də. Niyə vuruşlayıb? 72 nəfərlə uşaq da bilir ki, 3000 nəfərə qarşı və zənn edirlər 30000 nəfərə qarşı vuruşmayı. Uşaq da bilir ki, məğlub olacaqsa. Onda təqiyyə eləyərdi Həzrət İmam Hüseyin əleyhissalam. Həzrət Əbülfəz əleyhissalam təqiyyə eləyərdi. Niyə eləmədilər? Siz bu təqiyyə qolunu hardan tapmısınız? Nəyə əsaslanırsınız? Namus əldən gedəndə yenə deyirəm. Dini dəyərlərə, mənəvi dəyərlərə, necə deyim, işğal olunanda dini mənəvi dəyərlərin, vətən torpağı təhlükə altında olanda təqiyyə varmı? Var, Abid bey, dindən biraz xəbərimiz var. Müdafiə vacibdir. Bugün, əzizləyicilər, üzr istəyirəm, Rami bey. Bugün, əgər kimsə xarici düşmən bizim ölkəmizə hücum eləyirsə, hər birimizə vacibdir ki, bax, vətənimizi müdafiə eləyik, başa düşürsünüz. İndi əgər ölkəni daxildən daxili düşmənlər bugünə qoyursa, heç fərqi yoxdur. Baxın, qazı deyir ki, mən ölkədən çıxıb gedmək istəyirəm, başa düşmədim. Ay mənim qazı qardaşım, sən gedib canovu və qanovu ortaya qoyub, Şuşanı, Füzulini, Kəlbəcəri, Laçını, Ağdamı, Füzulini, Cəbrayılı qaytarmısan geri ki, ha? İndi ölkəni qoyub gedəsən, hansısa məmurun binamız oğlu gedib burada... Atil ki, fahşıxanı işlətsin. Buna görə gedib almış ki, torpaqları. Allahın özü, mən... Baxın, xəbərimiz var da, atellər tikirlər orada. Artıq turistik zonalar açırlar. Biraz da ərəbləri orada dəvət edəcəklər. Orada işləyəcəklər, üzr istəyirəm, bax, o yerləri. Buna görə bəyən biz gedib aldıq ki, ya, indi qazi ölkəni tərk eləsin, getsin Rusiyada və yaxud da Almaniyada, İtaliyada yaşasın. Bax, bilə-bilə bu şəraiti yaradırlar ki, qeyrətli kişilər ölkəni tərk eləsin. Bəli. Yox, yox, Abid bəy, qeyrətli kişilər ölkəni tərk eləməyəcək. O tərk eləyənlər də qeyrətli kişilərdir. Onlar da gediblər, ailələrini dolandırırlar. Hələsi 5 dənə, 10 dənə, 20 dənə adam dolandırır, var olsunlar. Və Azərbaycandan kənarda olan Azərbaycanlılar. Hər kəs vətən, özünü Azərbaycanı vətən bilirsə, mən onlara müraciət edirəm. Siz də orada təşkilatlanın, kömək eləyin, dəstək olun. Bir yerdə bir çıxış yolu tapa bilərik. Biz ancaq qınayırıq bir-birimizi. Ay, gəl mənim ətrafımda birləş, gəlmə. Yox, bu belə bir şey yoxdur. Biz xalq olaraq bir araya gəlməsək, hamımız bir ətrafda birləşməsək, heç nə deyəməyəcək. Ay, 66 dənə partiya var, 70 dənə partiya var.
Niyə lazımdır bunlar? Vur bunları dubara, heç nəyə lazımdır. Bunlar elə səni parçalamaq üçün yaranmış şeylərdir. Onun ətrafında olan, bu partiyaların ətrafında olan hörmətli Azərbaycan xalqına deyirəm. Bunlarla heç nə olmayacaq. Bir partiya ki 30 ildir, 20 ildir istənilmir, ancaq yerində sayır və sədirləri də sayıqlayır. Bunlarla heç nə eləmək olmaz. Gəlin bir yerdə, bax hara deyirsiniz, harada deyirsiniz, necə deyirsiniz, birləşək. Biz hazırıq. Nömrələrimiz də açıqdır, yerimiz də bəllidir. Efirə zəng var. Alo, buyurun, efirdəsiniz. Salamun aleyküm, hər ikinizi salamlayıram. Aleyküm, salam. Hazır, mən bir şey başa düşmək istəyirəm, izah eləyərdiniz ki, bu təşkilatlanma deyirsiniz. Təşkilat gərək özü bir iş görə, insanlar qara istər-istəməz, gərək cəlb ola. Təşkilat bir iş görmədiyəndən sonra biz necə ora gələk yuxşaq, yəni? Deyək ki, bu təşkilatın belə götürək də heç bir funksiyası yoxdur və yaxud gördüyü bir iş yoxdur. Ki insanlar bilsin ki, orada bir ümid yeri var. Başa düşdüm səni. Başa düşdüm. Bax, mən özüm şəxsən, yəni, hər dəfə baxıram həm sizə, həm Azpreduma. Yəni, demək olar ki, imkanım olmayanda ki, həmən vaxtı baxmayanda təkrarına təzdən baxıram ki, görüm yenə nə hadisə baş verib, hansı söhbətlər gedir, hansı birləşmələr gedir, hansı təşkilatlanmalar gedir. Qardaşım, sən haçan gəldin? Bir qulaq as mənə, atam adını da bilmədin. Sən haçan gəldin? Biz babı çıxmış elə özümüzdən danışaq başqasını. Bu kim TV iş aparır bu neçə müddətdir? Bu səni qanı eləmir. Bu elədiyimiz var ha bizim. Böyük çıxmaq olmasın, təkəbbürlüyə yazmasın Allah. Sən elə bilirsən asandır. Bilirəm çətin. Bəs daha görürsən bu barda, niyə gəlmirsən biz? Niyə yanımda 5 dənə oğlandan gəlmirsən? Niyə axtarmırsan? Niyə bir gəl demirsən? Bir söz belə bir də görürsən ki, dağı yerindən qaldırır. Biz heç nə istəməmişik ki, sözdə. Mən sizə bir neçə dəfə zəng elədim, müraciət elədim. Yəni, amma biraz vaxtım olmadı. Yəni, belə plan bir şey sözlə, yəni mən qaytarız geri. Yəni, mən də yenə də sizi valla yenə də necə var dəstəkləmək bizim borcumuz deyə. Özümü dəstəklə, bəli, bizi dəstəkləməklə özümüzü dəstəklə. Biz deyirik bir araya gələk. Azərfridom, deyirsən, adını çəkirsən. 3 ildə adam bağırır da oradan, qışqırır, mələşir. Bugün baxış sayı 4000-dir. Bəzi şeylər var ki, birlikdə gedən danışıqlarda, aparcılıqda və yaxud onun canım sədəsinizə deyərlər. Hansı yolda getməsinə biraz cəmatın elədir ki, qani eləmir. Misal üçün, Azərfridomlu demək olar ki, ancaq tərtər kişi ilə bağlı. Amma hamı dərddir. Bütün xalq dərddir. Hər kəsin dərdi var. Yerdə, göydə nə qədər həşərat varsa, hamısı bu dövlətdən, dövlət məmurlarından narazıdır. Təşəkkürlər. Bir kəs yoxdur. Təşəkkürlər bəy. İstəyirlər ki, bir dənə başçı ola, bir dənə başçı rəhbər. Hamı onu tanıya, düşün onun arxasıyacaq. Bax, insanlar bunu istəyir. Kimin arxasından gedəcəyini bilmək istəyirlər. Bizi kim aparacaq? Başsız bədən hara gedər ki? Təşəkkür, indi buna münasibət bildirərik. Ki, başqalarının da haqqına girməyək. Hörmətli tamaşaçı deyir ki, Azərfridomda deyir, ancaq tərtərdən danışırlar. Azərbaycanda hər yerdə problem var. Məmə yiyəndən, pepə yiyəndən, bu Bakılıların dilində desək, hər yerdə problem var, dərd var, qubar var. Tərtər bunun kulminasiya nöqtəsidir. Bir məmləkətin, bir vətənin ordusu məhv olunursa, deməli, xalqı məhv olunacaq mütləqdir. Buna görə biz tərtərdən yapışmalıyıq ki, bu iş geçsin. Sonra da qardaşımız deyir ki, təşkilatlanmaqla bağlı Azərfridom. Azərfridom 3 ildə adam danışır Qurban Məmmədov. Bu qədər ölkədə, indi mən ədalətli adamam, abid qardaşımız. Çalışıram da ki, daha da ədalətli olum. Çoxunuz bəyənməyə bilərsiniz, zad eləyə bilərsiniz. Ola bilir, mənim Qurban bəylə o qədər sporum düşür, mübahisəm olur, Abid bəy Allah şahididir. Biz bir-birimizdən düşməli ola bilmərik ki, mövqeylərimizi bəyənməyə bilərik, fikirlərimiz müxtəlif ola bilər. Ancaq adam işləyib dəsin üçün, bugünlər ortaya gələn 18-dən bu yerində baş veribsə, bu adamı Allah vasitə edib də, elə döyür, Azərfridomu. Mən də özümü belə fəxr eləyirəm, şərəf duyuram ki, mən də o Azərfridom məktəbindən çıxmışam. Buna demək, nə köləliydi, nə avtoba gezdirməkdi, bəzi dostlar bunu deyirlər, ayıb olsun onlara. Bu kanal tam azad kanaldır, nə Azərfridoma bağlıdır, nə başqa bir yerə. Heç kim də bura hökm eləyə bilməz Abid bəylə məndən başqa. Boş, mənim burada demək məqsədim odur ki, mən bu məktəbdən çıxmışam, Azərfridom məktəbindən. İndi bunu deməklə,
Mən haqqı deyərəm, yoxsa bunu rədd eləməklə ki, ay qurbanla qərəzim var, qurban belə elədi, həll elədi. Olmaz ki, hörmətli tamaşaçılar. Biz deyirik ki, hamvuz, siz ələ deyirsiniz ki, mən də əvvəl ələ düşünürdüm. Bilmirəm, fikrimi tutursunuz ya yox. Biz dediyimizi eləyin. Biz sizin, siz çoxsunuz, biz sizin hamvuzun dediyimizi eləyə bilmirik. Siz gərək rəhbər bildiyimiz adamları imkan yaradınız ki, sizin ümumi fikirlərinizi, rəylərinizi ümumiləşdirib bir iş ortaya götürsünlər. Sən dediyimi deməyəndə, sən deyirsən ki, bundan pis adam yoxdur. Axı, sən tək deyirsən, səndən minlər var. Mən hamısının sözünü necə deyim? Və yaxud da Qurban bəy necə deyirsən? Ümumiləşdirir. Nə deyir Qurban Məmmədov? Deyir, ölkədə qanunun aliliyinə nail olmaq və xalqın hakimiyyətinin qurulmağı, xalq tərəfindən seçilən hakimiyyət qurulsun. Və salam bitdi, getdi. Əvvəldən bu ilə çıxıb ortaya. Bunun üstündə də deyəm sona qədər. Ha, ortada nələrsə ola bilər, siyasətçidir, manevr eləyə bilər. Bu onun fikridir. Ancaq sabah xəyanət eləyəndə görəcəksən də, bugün xəyanət eləməyib ki. Hakimiyyətlə heç bir iş birliyi yoxdur ki, mən qurbanı tərifləmək üçün çıxmamışam bura, Allah da şahidir. Boş söz tükdü dedim. Ayıb olsun, biz gərək bir olaq. Buyur, Abid bəy, fikrimlə qarşıdır. Təşəkkür. Bu istəyərdim bir iki dənə nöqtəyə burada münasibət bildirim. Bu iş görməkdən də deyirlər ki, elə iş görsün təşkilat və s. Əziz izləyicilər, biz təşkilat kimi formalaşandan bu yana indi biz məcburuq ya bu özümüzdən danışaq. Çünki biz burada oturub hansı təşkilatı müzakirə eləmək fikrimiz yoxdur. Müharibə olduq 44 günlük. Biz ordunun yanında olduq, biz Azərbaycan xalqının yanında olduq, biz şəhid ailələrinin yanında olduq, qazilərin yanında olduq. 14 iyulda insanlar töküldü küçələrə Qarabağ tələbi ilə, biz oradaydık gecə ilə, Milli Məclisin qarşısındaydık. Təşkilat olaraq, fərd olaraq yox. Yaxşı, indi tər-tər işi ictimailəşib, bu işin araşdırması ilə məşğuluk. Bugün Azərbaycanda, hal-hazırda tər-tər işini araşdıran Azərbaycanda yerləşən neçə kanal tanıyırsınız? Neçə kanal bu işi araşdırır? Bəli, sağ olsunlar ilk mərhələdə qoşuldular, sağ olsunlar bəzi kanallar var. Hamısına təşəkkür edirəm ki, bugün də biz hansısa bir müsahibəni yerləşdirəndə götürürlər, öz efirlərində də verirlər, Allah razı olsun. Amma müstəqil şəkildə düşüb rayon-rayon, qapı-qapı gezən neçə kanal tanıyırsınız ki, tər-tər işini araşdırır. Bu iş döyür. Siz başa düşürsünüz tər-tər işi nə deməkdir? Hər birimizin anası olan vətənimizi, yəni namusumuzu qorumaqda mükəlləf olan əsgərləri, bax, ucuna işgəncə verirlərsə, üzr istəyirəm, zorlayırlarsa, buna səssiz qalanın insan gəlir öz namusunu təftiş eləsin. Ki, yəni mənim namusum varmı ki, mənim namusumu qoruyanı bu cür nə ediblər, mən sesimi çıxarmıram. Yəqin ki, başa düşürsünüz mən nə deyirəm. Bəs bu iş deyil. Üzüstəm, Ramin bəy, bu qədər ki, gedirik, gəlirik, çəkilişlər, araşdırırıq, axtarırıq, tapırıq. Bunlar hamısı, siz bilirsiniz hansı zəhmətin müqabilində başa gəlir? Ramin bəy, üzüstəm, burada bir Natiq Ələkbərov adlı tamaşaçı yazır ki, salam kim TV, xalqı aldatmayın. Xahiş edirik, xalqı meydanlara sistem getməlidir. Fikrini düzəyək, bunu siz bilirsiniz. Necə meydanlara çıxa bilərsən? Nəyə əsasən çıxa? 5 nəfərlə, o ki, çıxartıb tutdururdular insanları bugün. Bu hakimiyyət adam tutmub, sadəcə onları tutdurub. Kim müxalif et? Sən bilirsən ki, 5 nəfərlə necə deyəm, məsələn, 500 nəfər gəyə çıxasan ki, sözü deyəndə eşitsinlər də. Buyur, Abid bəy, söz fikri də aldım. Mən oxuyuram hörmətli tamaşaçılar, sizin yazdığınız. Sonra fikir vermədiklərimi də oxuyuram bir-bir. Hamısını bircə-bircə oxuyuram. Arxayın onun Allah da şahiddir. Buyur, qardaşım. Təşəkkür. Bunu deyirəm, bu işi görmək deyil. Tər-tər işinin bu qədər miqyasda böyüməsində müsahibələrin, bu çəkilən, alınan müsahibələrin montaj olunub, Facebookda qoyulması, onu reklam olunması və s. Bu iş döyür. Siz iş nəyə deyirsiniz? Yo, sən evdə oturacaqsan, popcorn yeyə televizorda baxacaqsan ki, Abid Qafarovla Ramin bəy qılıncı seyirib çıxıblar, vəziyyəti deyişirlər. Zarafat edirsiniz, ya ciddisiniz. Böyümək lazımdır, böyümək, nağıllardan çıxmaq lazımdır. Otur evdə gözdə ki, Allahdan buyuruq, ağzıma qoyuruq. Bizdə indi hakikətlərlə belə misal var, əyib deyək. Biz ölürük ki, qibət eləyək, birini şərləyək.
biri bir yerdə səhv edir. Hamı səhv edirik də, qüsurlu insanlarıq da, insanıq da. Nöqsansız Allahdır da. Ancaq biz övrük qeybət eləyək, bir niş eləyək, ağlımızdan nə keçdi, onu dilə götürək, heç bir əsas olmadan. Kütləyə yayaq, bir insan haqqında şübhə yaradaq. Əgər Allahdan qorxsaydı, biz bunu eləməzdik ki. Sonra nə eləməlidir sənə üçün? Allah da bəlavı verməlidir də. Düşünmədən danışaq. Adam var, mən tanıyıram. İlləndə dostluq eləmişik, biz. Mənim haqqımda şübhə yayır qruplarda. Kişi mənə qərdişim deyirsən biz. Gev haqqımda şübhə yayırsan. Qərdişlik olmadı ki, bu düşmənçilik oldu. Əgər sən kişi kimi düşmən kimi görsənsən, mən rəqbətim olar ki, kişi düşmən də olanda kişi olar. O türklərin bir sözü var, sinsi adam. Dost kimi görsənlər, dost döyür. Allah ondan qorusun bizi. Bizim içimizdə də sinsilər çoxdur. Allah onların şərrindən qorusun. Gülürsən, Abid, bet buyur. Düz, düz. Ya, baxıram, yazılır, popcorn yox, qorğa. Bəli, əziz izləyicilər, nağıldan çıxıq, göydən ağatlı oğlanın gəlib, bütün həyatı sizin üçün, bütün dünyanı sizin yeri özə düzətməyini düşünürsünüzsə, mən çox təəssüf edirəm, siz hələ uşaqsınız və uşaq nağıllarında hələ qalmışsınız, hələ çıxmamışsınız. Bir kişinin məsuliyyəti olar, bir məsuliyyət götürün üzərinizə, o boyda ordunun günü qoyublar, istəyir tədlər işinə görə, istəyir 44 günlük müharibədən sonra qazilər bu cürünə, özünüz eşitdiniz ki, zəyin vurdular, nələr dedilər. Siz üzərinizə məsuliyyət götürüb meydana çıxmırsınız. Oturub buradan sifariş yazmaqla iş halva halva deməklə ağız şirin olmur. Salamatla həcc qəbul olunmur. Deyirlər bu Bakılılar sözləri. Bəli, telefonla həcc qəbul olunmur və sər və laxır ortaya çıxın. Bir kömək təklif eləyin, bir özünüzü göstərin. Siz heç kim demir ki, gəl otur mənim üçün üzr istəyirəm, şoferdə gələginə, buradan tərdərə maşın sürgünə, mən oturum dalda müdür kimi gedək, mən müsahibə alım. Siz heç kim bunu demir, hələ bir çıxın, özünüzü göstərin. Bizə polisə yox, bilməm, orduya yox, detaxaya yox, bir də hələ biz özümüzə görsənin, oturay, filan şey eləmək, çox sağ, biz bilmirik. Yaxşı dediniz, biz bilmirik. Akaysa, sistemin problemi var. Əlbəttə sistem pisdir. Bu sistemin, bu hakimiyyətin ölkədə tətbiq elədiyi sistem üç ayağın üzərində qurulub. Eşidin və bilin. Birincisi qohumbazlıqdır. Qudalar hakimiyyətidir. İkincisi yerribazlıqdır. Üzr istəyirəm, bir mağaranın insanları, bir o insan nə var, nə var təşkilatlanıb deyən 10 milyon insanı otarır. Ac yalavac otarır özdə, səhralıqda otarır, qayalıqda otarır. Üçüncüsü də rüşvətdir, rüşvət ver abasını. Ha, bax budur. Hörmətli tamaşaçılar, 851 bəyənməmiz var. İmkan varsa bunu min eləyək, efirimizin də axırlarıdır. Efirimizə zəng var bizim dostumuz, qardaşımız Qulam Sən bəydir. Buyurun Qulam Sən bəy, efirdəsiniz. Televiziyanın koduna. Alo. Alo. Ha, buyur, buyurun efirdəsiniz. Salam aleyküm, Ramin bey, kardeşim, Abid bey, kardeşim. Sizi de salamlayıram, bütün efil iştirakçılarını da salamlayıram. Yaxşı danışırsınız, həmişəki kimi, Allah əcir versin sizi bugünkü gündə də. Biraz emosional oldu bu buraxılış, bugünkü çıxışımız. Emosiyalara qətiyyən qapılmıyor. Abid, Abidə deyinə, Abid bəyə, mən emosiyadan uzaqam, bilirsən. Biraz həri, həci Ramin, sən hələ həmişə, yəni Rigulovşik olmuşsan, Allah sənə qüvvət versin. Sağ ol, ata. 44 günlük müharibənin anım günüdür bugün, hörmətli tamaşaçılar, qardaşlarım. Bugün anım günüdür, yəni bir il bundan qabaq başlamışdı müharibəni. Həci Ramin, həci Abid, yadınızdadır, necə ölkə daxilindən, ölkə xaricindən, kömək eləyən qardaşların, yəni mən maddi köməkdən danışıram. Onların sayəsində öz gücümüzlə, səfərbər olmaqla əskərlərimizin, ordumuzun yanında idik. Bəli. Yəni təkəbbür olmasın, başa qalxmaq olmasın, yəni əziyyətli iş idi. O, mən şəxsən, yadınızda dursa, Murova qədər qalxmışdım. Siz Ağdərə tərəfə, Suboşan, Ağdam tərəfə getmişdiniz. O əziyyətlə ki, o əskərlərimizin yanında olmuşdu. İndi görürsünüz, bax, efirdən bax, üzü-üzə deyirlər ki, təşkilat bəyəm neyini yiyib?
Bax, hörmətli tamaşaçılar, o ekranda gördüyümüz Hacı Abid var, Hacı Ramin var, günlərlə evə getməyib, Hacı Abidin qaracında zbornu punkt yaratmışdılar, yardım nöqtəsi. Qadınlı kişili gəlirdilər, əllərindən gələn yardım əliyirdilər, maddi, ondan sonra pulla olsun, produktla olsun, yorğan döşək, əskərlər üçün giyim, corab, isti pal-paltar. Maşının biri gedirdi, biri gəlirdi, bilirdilər ki, orada yığılıb, təşkilat bundan artıq nə eləməlidir, başımıza dönüm, hə? Nə eləməlidir? Bəyən bunlar gözə batmır, gözdə batmaq üçün eləməmişdi, ya, ancaq heç olmasa olunanları adam sıfırlamaz. Vicdanda yaxşı şeydir, qeyrətdə yaxşı şeydir. Təşkilat nə eləməlidir, bəyən? Ölkədə çevriliş eləməlidir, pogromlar təşkil eləməlidir, şüşələr sındırılsın, maşınlar çövrülsün, yandırılsın. Belə şeylər eləməlidir, bəyən? Bu olmaz ki, belənciklə. Bu boyda nankörlük olmaz ki, gərək təşkilat bir işə eləsin ki, biz də ona birləşək. Nə eləməlidir təşkilat? Həftənin şənbə bazarı xaric olmaqla hər gün danışılır efirdən ki, nə eləmək lazımdır? Siz hələ də sual verirsiniz ki, nə eləmək lazımdır? Həcr Amin, Həcr Abid, qardaşlarım, sizə hər cürə, tənbəl də deyə bilərlər, bacarıqsız da deyə bilərlər, hər bir şey deyə bilərlər. Ancaq ad qoymaqla neyəsə o mahiyyəti dəyişməz. Misal üçün, zajqalkaya vedrə deyərsən, o dönüb vedrə olmaz, o əli zajqalka kimi qalacaq adı deyişsə də. Allah sözü var eləsin, Allah birlikdən eksik eləməsin, Allah hidayət eləsin olunanları görməyənləri də. Doğru yola qaytarsın ki, heç olmasa həqiqətləri haqqı görsünlər. Bu əziz gündə, həqiqətən əziz gündür İmam Hüseyn əleyhissalamın şəhadətinin 40-ıdır bu gün. Bu əziz gün xatirinə Allah nadanları hidayət eləsin. Biz onlara yağın ki, biz sözün dadımızdan deyirəm, Həcr Amin qardaşım. Biz onlara yəni hisslənmirik. Gəlmirik, amma az da olsa adama təsir edir. Olmaz belənçiklə. Bax, təşkilatlanmağın hər cürü növünü bizim efirdən, Kimtv-nin efirindən deyilib. Düsturu necən, xırdalığı necən deyilib. Siz nə gözləyirsiniz? Bəyəm, mütləq kütləvi etirazlara, meydanlara axışmaq əmri gəlməlidir ekrandan ki, deyirsiniz ki, Bakı Birliyi Təşkilatı nə səhirlidir? Xeyr, bunu görməyəcəksiniz. Bunu görməyəcəksiniz. Təşkilatlanıb qanun çərçivəsində, konstitusiyon hüquqlar çərçivəsində hüquqları tələb eləmək deyilir sizə. Bundan artıq nə istəyirsiniz ki? Biraz beyninizi təmizləyin, qulaqlarınızı, gözlərinizi açın ki, hansı zamanıdır və hansı zamanda fəaliyyət göstərdiniz? Bir bilin də nə eləmək lazımdır. Siz mütəşəkkil şəkildə 5 nəfər sən demişkən Hacı Rami 15 nəfərə qoşulsun, 15 nəfər 150 nəfərə qoşulsun. Bələ-bələ dəstəni böyüdüb, haqqı tələb eləmək lazımdır. İstər siyasi hüquqlarımızı, istər gündəlik məişət hüquqlarımızı. Təşəkkürlər, təşəkkürlər. Qalma səsləndi, sizin vasitəvizlə Allah razı olsun. Allah elmimizə, canımıza bərəkət versin. Allah əcir versin sizə. Sağ ol, qardaş. Allah razı olsun. Sağ olun, efir vaxt ayırdığınız üçün. Allah razı olsun. Sağ ol, qardaş. Deməli, hörmətli tamaşaçılar, təşəkkür edirik Qulam Hüseyn bəyə. Efiri bəyənim, min eləyək bəyənməni. Efir vaxtımız bitib, bir zəngimiz var, onu qoşacağım. Biz o elədiklərimiz barədə, biz borcumuz idi, vətən müharibəsi gedirdi eləm. Onunla reklam tutmaq istəmədik. Kifayət qədər bizdə video çarx var, video görüntü var elədiklərimiz haqqında. Ancaq heç yerdə onu reklam eləmədik. Eləməyəcək idi. Çünki kişi vətəni ilə xal qazanmaz, vətəni ilə xal tutmaz. Qulam Hüseyn bəy dedi, sadəcə sözdə idi, belə bilirlər. Ancaq o görüntülər ki, var bizdə, saxlamışıq gələcək nesillərə Allah qoysa qismət olar. Bizim üçün də rəhmət oxuyarlar ki, belə kişilər olub. O işlərdə bizə yardım eləyən hər bir kəsə təşəkkür edirik indi də, həmişə də. Ki, onlar kişi adamdırlar. Çiğitadan 100 rubl pul göndərirdi. Nimnaminskidən məndən 1000 rubl pul göndərirdi. Almaniyadan 500 euro göndərirdi, 300 euro göndərirdi. 50 euro göndərirdi, 10 euro göndərirdi. Amerikadan həcrimişən 100 dollar göndərirdi. Azərbaycanlılar vətən müharibəsinə kömək edirdilər. Bu xalq, indi görürsünüz, kişi xalqdır. Buna görə də bu xalq üçün ölməyinə dəyər. Nə efirə zəngimiz var, qoşay. Buyurun, efirdəsiniz. Salam aleykum, hər vaxtınız xeyir olsun. Aleyküm salam. Bütün şəhətlərimiz Allahdan rəhmət diləyirəm. Ruhları şad olsun. Amin.
İkinci grup Qarabağlı Naftalan şəhər sakini Məhəmmədov Bəruz Məhərrəm oğlu. Mən əlil ola ola bu müharibəyə qatıldım, borcum idi. Yəni həm vətən borcum idi, üzr istəyirəm ifadəmə görə, həm də boyun borcum idi. Mən qatıldım bu döyüşlərə, hər kəs də bildi ki, nə iş gördüm. Yəni, Azərbaycan ordusunda laf yuxarıda oturanından aşağısına kim bildi ki, mən nə iş gördüm. Yəni, bu birinci korpusda qırğının qarşısını alan Məhəmmədov Bəruz Məhərrəm oğlu mən. Çox korpusu təmiz qırmaq istəyirdilər. İmkan yaratmamışam, hər yerə məlumat verə. Şua qırmaq istəyirdi ki, mətəsəmi. Yəni, mən həmin Məhəmmədov Bəruzam. Bugün mənim müdafiə naziri sevmir, bugün mənim medal mənə orden verməyib. İki ordenə də yazılı medala da, orden medal üçün yetməmişdim, söhbət yox. İstəmirəm də. Ancaq nəyə demək istəyirəm? Mən həmi canımdan can qoydum, həmi pulumla pul qoydum. Hansı puldan söhbət gedir? Mənə verilən yardım pulu mən dağıtdım, orduya dağıtdım. Özüm də canımı qoydum. Mən nəyə demək istəyirəm ki, prezident qarşıq, administrasiyası qarşıq, iki dənə nazirlik qarşıq, plus üçüncü nazirlik qarşıq, hamısının boynunu yerə soğun. Bir mənim uşağım təhsildən qalır. Həm geyimə görə, həm evə görə. Mənə bir kirə də tutmurlar ki, çünki boyunlarının borcu deyil, rəsmin borcudur ki, mənə kirə tutsunlar. Məni kirə də saxlasınlar, evim tikilənə kimi. Onu da eləmirlər. Bugün mənim uşağım dərs hazırlamağa yeri yoxdur deyən, plus geyimi yoxdur deyən, mən onu dərsə qoymuram getməyə. Prezident qarşı hamısının boynunu yerə soxun. Mən bunları onlara demək istəyirəm. Ölün yerə girin. O boyda tələb elədim, şahidi tələb edirəm. Nə kreditimi bağlamadılar. İqtisadi İslahatlar Şöbəsindən Musa müəllim mənə zəng elədi ki, narahat olma, kreditim bağlanacaq. Sonra zəng elədi ki, Kapital Bank bağlanmır. Kapital Bank Mehriban Əliyevandı, əlbəttə bağlamayacaqdı. Heç onun faizini də bağlamadı. Ya, hörmətli tamaşaçı, ay qazi, qardaşım, deyirsiniz ki, Kapital Bank Mehriban Əliyevandı. Belə sözlər deyib, özümüzü təhlükəyə salmır. Bu sözü tutarlar üzrundan, subut eləyə məhsus. Valla bunlar dərbizi soyarlar. Yox. Olmaz belə şeyler. Efirdə söz, əxlaq və qanun çərçivəsində danışın. Əli söz deyin ki, haqlı olduğumuz yerdə sizə haqsız duruma salmasınlar. Biz ona görə belə bugünə qalırıq. Kapital Bank'ın rəsmi yeysi var, sahibi var, bilinəndir. Sən başqasının adından onu deyə bilməzsən ki. Hə, qaranlıq dünyada nəsə var, onu biz bilmirik. O şey ki, dəlil fax yoxdur, onu ortaya çıxartmazlar. Buyur. Mənə lazım deyil, ata, mənə lazım deyil. Ancaq şey, qanun çərçivəsindən çıxmıyor ki, özünüz üçün də problem yaradırsınız, sonra efir üçün də problem yaradırsınız. Boş sözlə qəhrəman olmaq olmur. Buyur, ata. Mən qəhrəman deyiləm, mən ölmüş insanam, yəni yerdəncə götürmək lazımdır. Nə qəhrəman, ölmüş insanam, ölü vəziyyətinə salıb bu hakimiyyət məni. Tək səni salmıb ki, bütün Azərbaycan xalqını salıb da bu vəziyyətə. Bir sən döyürsən ki, hamısı bu gündədir də. Hamısı bu gündədir, qardaşım. Bilirsən nə qədər qazı var sənin kimi, pis gündə acından ölür, dolana bilmir. Nə qazı? Bütün millət bu gündədir. Ona görə bir olmaq lazımdır. Niyə bir qazilər birliyi yaradmırsınız? Hanı bu Azərbaycan ordusunun əsgərləri? Niyə biri qabağa düşmür? Nədən çəkinirlər? Bir qazilər birliyi yaradın. Hüquqları pozulan qazilər bir yerdə birləşsinlər. WhatsApp qrupları yaradın. Gəlin təşkilatlara üzv olun, bir yerdə olaq. Əgər haqqımızı tələb eləməsək, sonra söyərsiniz bizi. Siz eləmirsiniz axı, sadəcə sözdə deyirsiniz mənim qardaşlarım. Sözdə nədir, rəsmiyyətdə də var. Avropa Şurası Parlament Assambleyasının dağıdan Məhəmmədov Bəruzam. Mənə baxmırlar. Adı orada sənə baxmazlar. Ki, Avropanın neyinə lazımdır gəlib Azərbaycan qazisində baxsın. Neyinə lazımdır? Sən vətənin xalqı mən lazımam, mən sənə gəlim sənə bir olum, çiqin çiqinə verim, sən mənə lazımsa. Ki biz bir-birimizə çiqin verib müharibəni utduq. Hacı kim mənə çiqin çiqinə verdi ki? Hacı mən tək işiyormuşam, ne birinci korpusda? Onu bilirəm, Allah köməyin olsun atam. Bak indi nömrəni bilirsən, əlaqə saxla, bugün necə mən sənə ses beş etməmişdim, efirdən sonra əlaqə saxla, söhbət eləyək, görək nəyin yəriyik, bir-birimizə necə kömək eləyərik. Oldu mənim qardaşım? Ha, bildim Bəhruz, mən bilirəm hamısını. Boş, mən burada açıb ağartmaq istəmirəm ki, sənin üçün problem yaratmaq istəmədim. Səsindən də tanıyıram mən səni. Mən aləmiş hamısında pərt olamsa, deməli mən... Hala biz hamımız o gündəyik, ay Bəhruz, ay qardaş, mən də sənin günündəyəm, abid də sənin günündədir, hamımız o gündəyik, ay burad. Bunlar bizi məhv ediblər də, bilmirsən. Bizim efir vaxtımızda qutarıb, Bəhruz, efirdən sonra zəng elə, sonra Skype-la da qoşula bilərsən, danışarıq Allah qoysa. Olar? Sağ ol, var olasın. Sağ ol. Sakin.
Hörmətli tamaşaçılar, mən tanıyıram bu qardaşı. Yaxşı mərd oğlandı, iki adamdır. Efir vaxtımız qurtarıb, abid deyir, dedi ki, 41 saat burada şeydi, besediyar, maşallah 2 saata yaxındı, 1 saat 40 dakikadır. Hele görürsünüz, iş bitmir. Mən sağollaşıram sizden, efir vaxtı bitir. Sabah Allah koysa görüşərik efirdə, qaldığımız yerdən davam edirik. Təşkilatlanma və tərtərə susma. Hələ biz sabaha bir adam götürün. Kişi adamsız bəyənməni 1762 nə bəyənmə qalıb. Buyur abi bey. Sağ olun, var olun. Təşəkkür Amin bəy, əziz izləyicilər. Efir vaxtımız bitdi. Hələlik sağollaşırıq, vidalaşmırıq və inşallah salamatlıq olsun. Sabah yenidən 19:30-da sizinlə birlikdə canlı efirdə olacaq. Və hər kəs öz məsuliyyətini dərk eləyib iş görməlidir. Yəni heç kim yaxasını çəkmək üçün qırağa bir bəhanə axtarmasın. Ortaya gəlməliyik. Və tezliklə Azərbaycan üfüqündə ədalət günəşinin zühuru arzusuyla. Sağ olun, var olun. Sağ olun.